Axşamınız xeyir olsun. Dəyərli Muğan TV izləyiciləri, hər birinizi xoş gördük. Və bugün bizim Muğan TV-də ilk canlı yayımızdır. Və bugünkü mövzumuz məhz artıq cəmiyyətdə böyük bir rezonans doğurmuş və 4 ilə yaxındır ki, bu məhkəmə prosesi gedir. Söhbət kimdən gedir? Söhbət Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinərək tutulmuş, həbs olunmuş, artıq həbs olunmuş, deməli həmin kənd sakini İlkin Süleymanovun məhkəmə proseslərindən gedir və demək olar ki, artıq 4 ilə yaxındır bu proses davam edir və 2019-cu ilin noyabrın 21-də məhz adını çəkdiyim Dondarquşçu kəndində çox müəmmalı bir hadisə oldu. Belə ki, həmin kəndin sakini, balaca sakini Nərmin Quliyeva çox məmalı şəkildə o həmin kənddə itib və bir çox proseslər də məhz onun ətrafında cərəyan eləyib və üstündən artıq bir aydan çox, bu haqda yəqin ki qonaqlarımız danışacaq, bir aydan çox keçəndən sonra artıq onun axtarışı belə ümumiyyətlə elan olunandan sonra və Nərmin Quliyevanın yanmış cəsədi məhz İlkin Süleymanovun yaşadığı, atasının anası ilə bir yerdə yaşadığı evin qarşısında tapılıb. Mən buracan danışdım, çünki bizim Muğan TV-də biz ilk olaraq birinci dəfədir ki, məhz İlkin Süleymanovun məhkəmə proseslərindən bağlı belə bir mövzunu açmışıq. Güman edirəm ki, bizim dəyərli izləyicilərimiz axşamın bu saatında demək ki, bu mövzuya baxıb, ən azından bir daha bizim bu məsələyə öz fikirlərinizi də bildirərək bölməsində yaza bilərsiniz. Bəyənmə də edin ki, daha çox dəyərli izləyicilərimiz, Muğan TV izləyicilərimiz ki var, onlar da görsün və bir də Muğan TV ailəsinə qoşulmaq istəyirsinizsə mütləq şəkildə kanalımıza abunə olun. Çünki ən operativ xəbərlər, ən maraqlı özəl reportajlar, bəli, məhz orada bizim Muğan TV-nin peşəkar komandası ilə biz sizə çatdıracağıq. Və ilk öncə də onu deyim ki, bizim bugün hal-hazırda bilirəm ki, artıq insanlarımız Ramazanlı günlər yaşayırlar, elə bizim qonaqlarımız da həmçinin Allah oruclarınızı, dualarınızı qəbul etsin deyirəm və mövzuya keçid edirəm, keçid etməmişdən qabaq mən qonaqlarımı təqdim etmək istəyirəm bizim dəyərli izləyicilərimiz. Qonaqlarımızdan biri təbii ki, bu 4 ildə ümumiyyətlə heç bir təzikdən, tənqiddən çəkinməyərək, məhz bir qardaşı olaraq, İlkin Süleymanovun qardaşı olaraq Adil Süleymanov mübarizə apardı və qardaşının haqsızlığı uğrunda mübarizəni yenə də davam etdirir və öz, belə deyək, köməyini əsirgəmir. Və bu 4 il ərzində elə bax Adil Süleymanov müəllimlə, Adil bəylə bir yerdə bu məsələdə vəkil olaraq İlkin Süleymanovun haqlarını müdafiə edən vəkil Murtuzəli Abbasov. Hər ikinizi xoş gördük axşamın bu saatında və sizə təşəkkür edirik Muğan TV adından ki, bizim sizə demək, etdiyimiz təklifi dəyərləndirdiniz ki, bugün məhz İlkin Süleymanovun son məhkəmə prosesləri ilə bağlı həm bir qardaşı Adil bəy bununla bağlı bir çox açıqlama verəcək, həm də bir hüquqi müstəvi cəhətdən elə bununla bağlı da vəkilimiz çıxış edəcək. Və ilk öncə çox da belə geniş olmadan biraz təfsilatına mən istəyərdim Adil bəy. Siz bu hadisə haqqında azıcıq ümumi məlumat verəsiniz. Çünki mən ilk öncə də dedim, Muğan TV-də bu mövzunu biz ilk dəfədir ki
işıqlandırır canlı yayında və güman edirəm ki, hər həftə biz canlı yayınlarla müxtəlif mövzuları işıqlandıracaq. Buyurun, eşidirik sizə Adil bəy. Çox sağ olun, Fisalə xanım, təşəkkür edirəm. Mən də əvvəla Ramazan ayı münasibətilə xalqımızı mən də təbrik edirəm. Allah etdiyimiz ibadətləri, tutulan orucları, xeyirli duaları qəbul etsin inşallah. Həmçinin sizə minnətdaram ki, sağ olun ki, bu məsələnin işıqlandırılması üçün öz kanalınızda bu məsələyə bir yer vermişsiniz. Çox sağ olun. Deməli, 2019-cu ilin, qısaca mən bu kanal üçün, izləyicilər üçün qısaca məlumat deyim. Çoxları bilirlər, amma yenə də 2019-cu ilin noyabrın 21-də Nərmin Quliyeva itibdi. Nərmin Quliyeva itməmişdən bir gün qabaq onun əmsi qızının toyu olub. İtəndən itdiyi gün boşluq olub və bir gün sonra isə onun əmsi qızının oğlan toyu olub. Nərmin Quliyeva bu iki toyun arasında itibdi. Nərmin Quliyeva itəndən sonra, bir haradasa ay yarımdan sonra, düz haqlısınız ki, onun yanmış cəsədi düz bizim evimizin düz qapısının ağzından tapılıb. Və həmin müddətdə, itdiyi müddətdə nələr baş verir, onu qısaca deyim. Nərmin Quliyeva, deməli, itəndən sonra Tovuz rayon polis şöbəsinin rəisi Şirdad Əsgərov tərəfindən əlbəttə ki, cinayət məlumat verilib 102-yə, axşam məlumat verilib. Deməli, kənddə cinayət işin içində də var, meyit tapılana qədər. Cəmi 8-7-8 ev yoxlanılıb və onun da protokollaşdırılıb, sənədi də var. Amma çox təəssüflər olsun ki, bundan sonra yalan məlumat yaydılar ki, güya bütün kənd evləri yoxlanılıb, yalnız bizim evdən başqa yoxlanmayıb. Bu çox gülməli və çox absurd bir şeydir. Yəni, bunu inandırıcı olmadığını da belə məntiqi cəhətdən adam başa düşür. Digər tərəfdən bütün bizim ətrafımıza yaşayan 50 nəfərə yaxın kənd sakinləri hamısı məhkəməyə də, Daxili İşlər Nazirliyinə də, prokurorluğa da və prezident aparatına da məktub yazaraq bildirdilər ki, biz İlkinin qonşusu olaraq izlədiyimiz prosesləri görürük ki, deyilirlər güya İlkin Süleymanovun evindən başqa bütün evlər yoxlanıb. Şəxsən bizim evimiz də Nərmin İlkin düşdüyü dövrdə yoxlanmayıb. Bu yalan məlumatdır. Və Nərmin tapılandan sonra bizim evlər yoxlanıb. İndi bunun nə mənası var idi artıq bunu istintaq bilir. Əhəmiyyət kəsb eləmir artıq İlkin tutublar, amma yenə də əslində həmin dövrdə yoxlanmayıb. İndi baxsaq görək həmin dövrdə nələr baş verib. Həmin dövrdə Nərmin Quliyevanın məktəbdən icazə aldırıblar anası tərəfindən. Bunu əslində istintaq materiallarında bunun heç yerdə adı keçmir və heç yerdə bu barədə məlumat yoxdur. Bunu yalnız Xoşqədəm xanımın verilişində, Xoşqədəm xanımın bir neçə müddət verilişi apardıqdan sonra valideynləri evlə çıxır və onun o böyük, Nərmin Quliyevanın böyük bacısı Şəbnəm Quliyeva təsadüfən ağzından qaçırır ki, Nərmin məktəbdən tez gəlib və xəstə idi. Məktəbdən tez gəlib icazə alınmışdı. Və orada Xoşqədəm xanım da məsələni biraz da ciddiyə alır ki, bəs bu necə olur ki, bəs dünən niyə demirdiniz bunu? Orada anası məcbur olub deyir ki, mən xəstə olduğu üçün ayaq üstə dura bilmirdi. Ona görə məktəbdən dedim, tez gəl, icazə al, gəl. Amma çox təəssüflər olsun ki, bu cinayət işin içində, yəni bu məlumat artıq istintaq dövründə baş vermişdi. Nərmin Quliyeva itdiyi dövrdə baş vermişdi. Yenə də bunu istintaq tərəfindən bu məsələ araşdırılmır ki, Aynur İsmailovadan sən nə üçün məktəbdən qıza icazə aldırmışdın? Bundan sonra yenə də atası tərəfindən evə gəldikdən sonra atasının ifadəsi də var. İfadəsində göstərir ki, Nərmin Quliyeva digər qızlardan bir saat tez gəlmişdi evə. Və iş dalınca göndərir. Və iş dalını göndərəndən sonra, indi mən bu təsdifatımla bunu hamı bilir, amma çox böyük danışmaq istəmirəm. Ondan bir gün qabaq atasının qutqası olmadığı üçün toyu olan qardaşı qızının toyu olubdur. Yəni Nərmin Quliyevanın əmsi qızının toyu olub. Orada öz gödəkçəsi olmadığı üçün, elə də yazılıb, nimdaş olduğu üçün böyük qardaşından gödəkçə alıbdır. Aralarındakı məsafə təxminən 1 kilometr yarıma qədər məsafə var və 35-40 ev var aralarında. Mənim qardaşımın yaşadığı ev də həmin evlərin arasında, ortasına düşür. Təxminən mərkəzinə düşür, 35 evlərin ortasına düşür. Və böyük qızını həmin gödəkçəni dəyişmək üçün həmin icazə aldırdıqları Nərmin Quliyevanı göndərir həmin qardaşlar gilə. Onların iki qardaşı var, üzbəyüz qalırlar. Biri Lətif Quliyev, biri Arif Quliyev. Toy olan Arif Quliyevin evi toyudur, onun qızının toyu olur. Və Nərmin Quliyeva getdikdən bir saat sonra böyük qızını göndərir ki, artıq Nərmin Quliyeva gəlmədiyinə görə narahatam. Baxın, bu çox ciddi məsələdir. Gəlmədiyinə görə narahatam. Get gör, harada qaldırmasın. Bu əslində deməli, Şərif Quliyev nədənsə narahat olub və qızın başına hər hansı bir iş gələcəyindən mi narahat olub, ya qızı nədənsə narahat olub. Böyük ehtimal ki, qızın başına hər hansı bir iş gələcəyindən narahat olub. Yoxsa digər hallarda narahatlığın əsası budur. Və böyük qızını göndərib Şəbnəmi. Şəbnəm böyük qızı gedib əmsi ilə və orada məlumat veriblər ki, Nərmin gəlib, gedib, qayıdıb buradan.
gödəkçələri dəyişib qayıdıb. Və Şəbnəm yolda evə qayıdarkən onu sarı taksi saxlayıb yanında tanımadığı iki nəfər mindirib aparmaq istəyib ki, gəl sənə evinizə aparım. Şəbnəm hətta bunlardan israrla minmək istəyib, bunlar bir israrlı şəkillə deyib gəl. Cinayət işində bunlar var, bunlar var sadəcə. Şəbnəm də buna yəni, şübhələndiyi üçün hətta maşının 60BC olduğu haqqında qeydlər deyib ki, gəlib bu məlumat da verir. Siz təsəvvür edin, bu məlumatları gəlib evdə narahat olan atasına verdikdən sonra ata nədənsə qızını axtarmağa başlamayıb və fikirləşib ki, Nərmin yəqin ki, digər nənəngildə ola bilər. Əslində, bu ciddi detalları heç bir istintak, heç bir yerdə bununla bağlı nə sual verməyib, nə daraşdırmayıb. Bizə belə şübhəli gələn məsələdir. Biz elə efirdə eləməz bu baxımdan araşdırılmayan sizin dediyiniz kimi bəzi faktlar var. Demək olar ki, ondan çox faktı, biz elə 10 yeni faktı məhz bu efirdə biz çatdıracağıq. Ona görə də bizim dəyərli izləyicilər bizim bu canlı yayını daha çox bəyənmək edin, daha çox paylaşım edin ki, məhz İlkin Süleymanovun deməli, məhz bu məsələsində, məhkəmə prosesində açıqlanmayan faktları da elə qardaşı və vəkil bax bu məsələlərlə bağlı daha geniş məlumatlar veriləcək və baxa-baxa da mütləq şəkildə bəyənməyi unutmayın. Buyurun, davam edin. Mən də xahiş edirəm izləyicilərdən, artıq biz 4 ildir biz səsimizi dövlət başlığına çatdırmaq üçün maksimum dərəcədə səylərimizlə çalışırıq və ona görə mən də izləyicilərdən xahiş edirəm maksimum bəyənsinlər ki, bu məsələlər geniş yayılsın və izləyicilər də bu haqq ədalət yerini tapması üçün bəlkə bir vəsilə oldular. Baxın, deməli, məsələ odur arasındadır ki, bayaq dedim, yəni bu məsələlərin heç biri araşdırılmayıb əslində, amma şübhəli məsələlərdir. Əslində, doğrudan da ən ciddi məsələ doğrudan da sözün həqiqi mənasında odur ki, axı Şərif Quliyev nədənsə narahat olub böyük qızını göndərib. Yəni qızın başına hər hansı bir iş gələcəyini düşünübmü? Ya bilmirəm, nə olubmu, bu istintaqla araşdırmalıdır, bununla bağlı heç bir yerdə araşdırma yoxdur. Məktəbdən ümumiyyətlə icazə aldırması barəsində araşdırma yoxdur. Yəni, bunlar təsadüfi də ola bilər, amma görsənən odur ki, araşdırmamaqda məqsəd nə isə istəmiklər üst basılsın. Mən elə başa düşürəm artıq. Çünki ondan sonra gələn proseslər də bir çox faktlar onu göstərir ki, bir çox detallar araşdırmayıb. İndi onlar 10 deyil, İbsarə xanım. Bəlkə də inandırım sizə yüzlərlə belə faktlar var. Bu gülməli gəlir. Bir məsələdə var, Adil bəy, əgər qızı xəstə idisə, məktəbə göndərmirdilərsə, bəs niyə xəstə qızı əmsinin evinə kutqa dalınca göndəriblər, o biri qızını göndərə bilərdilər? Çox gözəl yerə vurguladınız, eyni yerə dediniz. Yəni, bunu Xoşqədəm xanımın verilişində açılanda Xoşqədəm xanım çox təəccüblə qızın anasına dedi ki, mənə bunu niyə dünən deməmişdiniz? Gördünüz ki, orada böyük bacısının ağzından çıxdı, o icazə məsələsini demək istəmirdilər. Böyük bacısının ağzından çıxıb. Əgər məsələ də orasındadır ki, istintaq bunu araşdırmalı idi. Əgər xəstə idisə, niyə göndərmişdiniz? Xəstəyi adından icazə aldırmışsınız. Xəstə deyildisə, niyə icazə aldırmışsınız uşağa? Nə məqsədlə icazə aldırmışsınız uşağa? Həmçinin, böyük qızını göndərmişdin, arxasınca narahat olub göndərmişdin, nədən narahat olmuşdun? Qızın başına bir iş gələcəyini, nəmi narahat edin, yoxsa nədən narahat edin ki, sən böyük qızını göndərmişsən? Və bundan sonra böyük bacısı pis xəbər gətirəndən sonra sənin narahatlığın daha da çox artmaq əvəzinə niyə rahatlaşdın sən? Bu bir siqnal idimi, yoxsa həqiqədən mi narahat idin? Bununla bağlı ciddi araşdırmalar olmalıdır, çox təəssüflər olsun ki, ilk həmin dövrlərdə indi bunu hələ başa düşə bilmirdi. Bizim ümumiyyətlə ondan xəbərimiz yox idi, istintaq materiallarını görürük. Amma ondan sonraki proseslərə baxdıqda görürük ki, bu heç nə imiş, bundan sonra çox ciddi materiallar var ki, bunlar heç birini araşdırmayıblar. Baxın, təsəvvür edin, ondan sonra nə olan baş verir? Və bu proses belə baş verir və kənd evlər dediyim kimi cəmi 5-6 ev cinayət işin içində bu fakt. Biz də hamımız yaxşı bilirik ki, artıq bu, mən 4 ildir prosesində biz də məşğulub. Və hər hansı bir evdə axtarış olsaydı, rəsmi protokollaşdırar. Çünki polisin əməyi var, zəhməti var, iş görür. Həqiqətən də kənd evlər yoxlanmış olsa, cinayət işinin özü onu təsdiq edilərdi ki, bəli, bu evlər yoxlanıb. Cinayət işi də təsdiq edilir ki, bu evlər yoxlanıb. Cəmi 7-8 ev yoxlanıb, o da Nərmin Quliyevanın atasının, yəni yaşadığı ev və ətrafındakılar və əmsigilin evləri və ətrafında kişilər ev. Vəssalam, bundan ibarətdir. Çox təəssüflər olsun ki, Şirdad Əsgərov nədənsə sonra məlumat yayır ki, hər yerdə ki, bütün evlər yoxlanıb, güya İlkin Süleymanovun yaşadığı ev yoxlanıb. Niyə axı? İlkin Süleymanovun yaşadığı ev sən niyə yoxlamırsan axı? Belə bir hal var idisə və sən bunu bilirdinsə, niyə gizlədirdin? Deməli, bu bir oyun olduğunu başdan açıqda görsəniz. İndi Nərmin Quliyevanın meydinin tapıldığı dövr günə baxaq, 6 yanvara. 6 yanvarda Nərmin Quliyevanın valideynləri, xatırlayıram, siz də bu məhkəmələrdə iştirak eləmişdiniz. Nərmin Quliyevanın valideynləri səhər-səhər polis şöbəsinə gedirlər, hər ikisi çağırırlarmı bilmirəm, gedirlərmi. Axırda fakt o cinayət işin içində də var ifadələrində. Gedirlər,
Və məhkəmədə biz onu kətlə bilirdik və bunu danmağa çalışırdılar, danırdılar çox yerdə, amma deymişdilər çox yerdə. Məhkəmədə də sağ olsun bizim müdafiəçilərimiz, yəni ilkinin 3 dənə müdafiəçilər çox aktiv şəkildə, bir daha onlara təşəkkür edirəm hər birinə ki, maksimum əməklərinin nəticəsində bir insan olaraq təşəkkür edirəm kanalımız adından. Yəni etdilər və edirlər də sağ olsunlar. Məhkəmədə görünən Aynilə İsmailova dindirilərkən sual verdilər ki, siz 6 yanvarda polis şöbəsində olmuşdunuz. Dedi, bəli olmuşu, ərindən kişi olub. Nə üçün getmişdiniz? Deyir, uşağımın axtarılmasından bağlı elə bilə getmişdi. Və orada polis rəisində görüblər, orada bir haradasa bir 15-20 dəqiqə polis rəisində danışıblar da. Aynilənin ifadəsindən yadında qalanlar deyirəm sizə mən. Sonra evə gəliblər və Aynilə İsmailova yenə də orada evə, deməli evə gəldikdən sonra polis rəisi yenə bunların evlərinə gəlibdi. Amma Aynilə bunu gizlətməyə çalışır, demək istəmir. Siz təsəvvür edin. Aynilə qızın anasıdır da. Bəli, Aynilə İsmailova. Qızın anasıdır. Nərmin Gülyevanın anasıdır. Bəli, vəkillərin istərlərini suallarından sonra ki, artıq qaça bilmədi. Fakt dedi ki, bəli, polis rəisi bizə gəlmişdi. Sual verdi, nəyə gəlmişdi polis rəisi sizə? Siz inanın Allaha deyirəm, yadımda qalan mən necə var onu deyirəm. Dedi ki, Əl-Müsəlim əlində şahiddir. Yəni, dedi ki, polis rəisi gəldi, dedi, uşağınızı niyə axtarmışsınız? Bizim vəkillər çox təəccübləndi ki, bu nə, bu polis rəisi buna görə gələ bilməz. Rayondan gəlmişdi, özə sual verdilər. Siz səhər-səhər şöbədə görüşmüşsünüz onunla? Dedilər, bəli, görüşmüşdük. Və görüşmüşsə təzədən polis rəisi buna görə sizə niyə evlərinə, evinizə gəlsin? Uzun bir sual cavabdan sonra axırda Aynilə xanım başa belə deyəndə suallardan qaça bilmədiyinə görə dedi ki, polis rəisi gəldi, dedi ki, uşağınızın hansı əlamətlərindən tanıyarsınız. Yəni bu artıq hələ meyit tapılmayıb, həmin axşam meyit tapılacaq, hələ tapılmayıb. Siz təsəvvür edin, bu valideyn, bunu da yığır qohumlarını, qohumlarına aparır Lətif var, kiçik qardaşı. Lətifkin evində deyir, Aynilənin ifadəsi belədir. Götürür, bütün qohumlar gedirlər Lətifkilə. Orada deyir ki, qohumları yığır bir yerlə, uşağınız tanınmaz halda olsun, nəyindən tanıyarsınız, əli hansı əlamətlərindən tanıyarsınız və həmin axşamda meyit tapılır. Siz təsəvvür edin bunu, nə deməkdir bunuz, nə deməkdir? Axı, Nərmin Qulyevan ölü ya diri, ya tanınmaz, ya tanınan halda olduğunu kim bilə bilərdi ki? Axı, bunu ancaq onun Nərmin Qulyevan taliyindən məlumat olan şəxslər bilə bilərdi, digər şəxslər bilə bilməzdi. Axşamın meyidin də tapılması və tanınmaz halda olması onu göstərir ki, artıq polis rəisi bu sual təsadüfi deyil artıq. Bu nə sualdır ki, uşaq doğrudan da qırmızı kutu və yaşlı ayaqqabı deyirlər və axşam meyit tapılır, tanınmaz halda olur və yaşlı ayaqqabısından və qırmızı kutqasından ilə məhz polis rəisinin öz tərəfindən elan olunur ki, bu Nərmin Qulyevandır. Bunu Nərmin Qulyevan əmsi, Arif və Lətif, hamısı qohumları məhkəmədə ifadə verərək özləridir ki, orada rayon prokuroru və Tozayın polis rəisi idi, Elçin Qəhrəman və hər ikisi dedilər ki, bir şey də deyim, deməli biz məhkəmə proseslərində demək olar ki, mütəmadi olaraq getmişik, dinləmişik və maraqlı orada məqamlar, ilginc məqamlar var ki, deməli qutqa yanır, üstdə özdən sintetik qutqa da, belə deyək. Qutqa yanır, üstdə deməli onun bildiyim qədər sol qolunun, qolun dərisi yanır, amma qutqanın gödəkçənin özünün qolu yanmır. Və sağ tərəfdə tərsinə, əksinə. Bu maraqlı bir şeydir. Bu belə bir məqamlar çoxdur, belə bir faktlar çoxdur. Yəni inanın qurtarmaz. Saysanız qurtarmaz. Bunun göstəricisidir ki, biz artıq meyidin sonra ekspert rəylərini biz xarici mütəxəssis rəyə aldıq ona görə panelin rəyi və məlum oldu ki, meyid orada yandırılmayıb. Sən demə, meyidin göstəriciləri onu göstərir ki, meyid başqa yerdə yandırılıb. Və təkrar gətirilib, bura atılıb, təkrar yandırılıb. Göstərən faktlar var. Bunu həm də xarici mütəxəssisləri də onu təsdiq etdi. Yəni, bunun bir çox faktlar var. Dediyiniz fakt biri. Məsələn, meydin qolunun biri belə çıxıb, bir də əl belə asılıb. Bilək yanıb, hətta ekspert ilkindən zorla alınan ifadəyə göstərilib ki, ilkin qızın əllərini, qollarını kravata bağlayıb. Belə olduğu halda onun əl qolunda bağlama izləri olmalı, düzdürmü? Ekspert o izlərin olmadığını deyil, çünki səbəb də göstərir ki, bilək o qədər yanıb ki, hətta barmaq sümükləri oxalanır. Oxalanır sümük yanmadan. Amma siz təsəvvür edin ki, onun üzərindəki qırmızı palasa kutqa, düz böyründəki kutqa yanmır. Bu qeyri-mümkündür. Əgər bilək sağlı, sollu, altı, üstü yanıbsa, əgər bu yanmayıbsa, deməli biləyin altda yanmamalıdır. Onda iz olduğunu görsənməlidir. Ya bunlar iki məqsəd var. İz yoxdur, onu gizlədirlər. Ya həqiqətən də bunu əli kömürləşmiş şəkildə yanıbsa, axı gödəkçi orada yanmalıdır axı. Bu
bu açıq şəkildə cinayəti gizlətməyə çalışırlar, təfərrüatları, reallığı gizlətməyə çalışırlar. Həmçinin bir də meyitin yanmasında Adil bəy, mən o aldığım məlumatları da bölüşmək istəyirəm bizim Muğam TV izləyicilərinə ki, yəni sizin qonşunuz var, yəni atanız gibi qonşusu vardı Nazim dayı. Nazim dayının özündən biz dəfələrlə müsahibə almışıq ki, bax siz meyiti yanmış vəziyyətdə görən iki insandan birisiniz. Yəni ilk olaraq görənlərdənsiniz. Çünki ilk olaraq ilkin görüb, daha sonra sizin divar qonşunuz olduğunuz üçün o Nazim dayını səsləyib və məsələ burasındadır ki, biz Nazim dayıdan soruşduq ki, həmin o yanıq olan zaman, belə cəsədi gördüyünüz zaman hansı iyi gəlirdi? Əslində bir sualı verməyə heç ehtiyac olmadı. Adam özü deyirdi ki, yəni bundan insan bədəninin yanma iyi gəlmirdi. Ümumiyyətlə iyi gəlir. Orada yanıq hissi, ət hissi, belə iyilər gəlir. Külün iyi gəlirdi. Tək Nazim deyil, bütün kənd sakinləri, hətta Nərmin Qulyevanın öz valideynləri də məhkəməyə təsirlənir. Amma çox təsirlər, bu da onun göstəricisidir ki, meyidin arxa torpağa dəyən hissəsi də, yəni arxa hissəsi, kürək, arxa cinsi orqanları və kürək hissəsi də kömürləşmiş şəkildə yanıbdır, üstü qədər eyni dərəcədə. Biz də hamımız başa düşürük ki, torpaqda olan hissə yana bilməz və üstü qədər yana bilməz. Bu qeyri-mümkündür. Bu da ona göstərir ki, meyidin cinsi orqanları kömürləşmiş dərəcəyə düşüb və onun dönə-dönə üzrəsən cinsi təcavüzə məruz qalıb qalmadığına qədər də təyin edə bilmirlər. Yəni bu o deməkdir, artıq o qədər xüsusiyandırılıb ki bu. Amma bunu çox istintaqda gizlətməyə çalışdı, gizlətdi də bu gün əlimizdən gələn. Biz açıq demişik və cinayət işi artıq bütün insanların əllərində var, fotolarda var, hər şeydən görünür. Amma çox təəssüflər olsun ki, bəzi məmurlar var, dövlətin onlara verdiyi güclərdən, yəni çox əcaibcəsinə istifadə edərək öz güclərini göstərirlər. Amma əminəm ki, biz ona görə məhz bu çıxışlarımız edirik, sənə prezidentimiz bu məsələlərə inşallah şəffaflığınla məlum olsun və həmin məmurlar da ölkəmizdən keçsin, ümumiyyətlə cəzasını alsın və xalqımız da çox rahat yaşasın buna, bu tərəfdən. Ama çok dersler olsun. Adil Bey, söhbətimizi devam etdirəcəyik. Mən istəyirdim ki, Murtuzəli müəllimə bir iki sual vereyim. Murtuzəli müəllim, demək olar ki, əzəl gündən siz bu məsələnin araşdırmasında xüsusi rolu olan insanlardan, vəkillərdən birisiniz və İlkin bəyin bütün hüquqlarını müdafiə edirsiniz. Məsələ burasındadır ki, bizim də diqqətimizdən keçməyir və hər dəfə də siz öz müsahibələrinizdə bildirirsiniz. Deməli, orada müəmmalı məsələlərdən biri, mən hər dəfə də bu məsələni diqqətə çatdırıram, yəni Adil bəy də bunu eşidib müsahibələrimizdə. Çəki məsələsi, boy məsələsi, qan qrupu məsələsi. Yəni, o cəsədin qoyulduğu o ki qəbir var. Yəni, o videonu da biz görmüşük ki, həmin qəbrə, o gələn cəsəd ki yerləşdirilir, Nərmin Qulyevanın cəsədi adında, adı altında. O cəsəd oraya yerləşmir. Və qızın boyu barədə, qan qrupu barədə, mən istəyirdim ki, vəkil olaraq, Muxtarı bəy, siz özünüz məlumat verəsiniz. Ümumiyyətlə, bunlar çox müəmmalı məsələlərdir. Buyurun. Səsinizi açın. Muxtarı müəllim, səs açın. Aşağıdan ekrandan səs açın. Muxtarı müəllim, səs açın. Muxtarı müəllim, səs açın. Oradan Muxtarı müəllim səsini aça bilsəz çox yaxşı olardı. Mənim səsim açıqdır burada zaten. Yəni. Əla, əla. Buyurun. Məni eşitdiniz mi siz? Təkrarlayın mı sualları? Səsim gəlir mi? Ya, eşitdim mi? Hə, tamam. Yəni mənim suallarımı eşitdiniz. Bir daha təkrarlama ehtiyac var. Hayır, ehtiyac yoxdur. Buyurun. Mən təşəkkür edirəm bir daha bu mövzuyla bağlı bizi danlayanma qoşduğunuz üçün və eyni zamanda Muhabdevənin də fəaliyyətində qurar hazırlayıram. Təşəkkür edirəm. Demək, bu işdən bağlı biz hər zaman vurgulamışıq ki, çox bərbat bir şəkildə aparılmış cinayət işidir. Saxtalaşdırılmış başlayan cinayət işidir. Ya, saxtalaşdırmanın da o dərəcədə miqyası böyükdür ki, yəni, belə deyim, kənardan cinayət işi üzrə hər hansı bir sübut dəlil gətirməyə də ehtiyac yoxdur. Sadəcə cinayət işi üzrə bir cildin içində olan materialı, sənədi digər cinayət işin digər cildində olan sənədlə paralel yanaşı qoyanda saxtakarlıq açıq-aşkar bəlli olur. Yəni, bu sənəd bu dərəcədədir. Yəni, hardansa başqa yerdən, belə deyim,
sübut toplamağa, nəsə əldə eləməyə ehtiyac olmur. Biz dediyiniz məsələləri çox qabartmışıq və çox sayılı bilirsiniz ki, burada saxtakarlıq var bu məsələlərdə. Və məsələlərdən də biri nədir? Biz istintak dövründə də cinayət işi üzrə vəsiyyətlər verdik və eyni zamanda meyitin Nərmin Quliyeva adlı şəxsə məxsusluğu məsələsini də qabartdırır ki, burada kifayət qədər ciddi rəqəmlər var. Yəni, meyitin Nərmin Quliyevanın boy ölçülərinin 1 metr 20 santimetr divarında olması məsələsi var idi. Bu, belə deyək, istintak bunu müəyyən etmişdi. Amma biz kompüter vasitəsilə, deməli, proqramlar vasitəsilə müəyyən elədik ki, şəkillərdə olan və yaxud qəbrə qoyulmuş 1.60 cm boyu qazılmış, qəbrə qoyulmuş cəsədin boyu yetərincə böyükdür. 1.52 cm əhatə edir. Belə 1.55-ə gəlib çıxır. Yəni bu özü paradoksdur, özü kifayət qədər yetərsiz ziddiyyətlidir. Bakı təəssüf olsun ki, bu məsələlərə belə deyək də bizim vəsiyyətlərimizə əhəmiyyət verilmədi bu yöndə. Eyni zamanda digər bir məsələ qan qrupu ilə bağlı məsələdir ki, çox biabırçı bir şəkildədir. İşin içində rəsmi 3 sənəd var. Vəkil sorğusu və digər istintaqın özünün aldığı ki, rəsmi sorğular var. Nərmin Quliyevanın qan qrupunun 4-cü qrup, mənfi 4 olduğu bildirilir. Amma məlum olub bilirsiniz ki, meyit aşırı olmuş, meyitdən aşırılanmış qan nümunələrinin ölçü dərəcələri növü mənfi 2-dir. Yəni, birdən-birə bu şəkildə transfer qan növünün bu tamamilə absurddur. Yəni ki, bu özü böyük bir müəmmalardan xəbər verir. Və təəssüflər olsun ki, mən demək istəyirəm ki, ilk gündən istintaq orqanı, hüquq mühafizə orqanları nağıllarda olan kimi, yəni üçüb gələn tərəfə getmədilər bu cinayət işi üzrə. İtirən tərəfə getdilər. Yəni kimlərsə məqsədli olaraq bu cinayət işinin məhz Elçin Süleymanovun boynuna otuzdurulmasına çalışdılar. Amma əsl qatilləri, əsl cinayətkarları tapmağa heç bir cəhd də eləmədilər. Əksinə işdə olan, belə deyək, qatilin izlərini göstərən yolları, nümunələri məhv eləməyə çalışdılar. Təsəvvür edin ki, saxtakarlığın miqyası hətta o dərəcədədir ki, cinayət işinin materialları arasında bugün maddi sübutlar yoxdur. Ortadan çıxarılıb və harada olmağı bilinmir. Genetik ekspertiza keçirilməsi üçün meyitdən götürülmüş 2 düş nümunəsi və sol bazudan kəsilmiş 10 cm-lik sümük fraqmenti yoxdur. Ekspertizə təqdim olunmur və harada olması da bugünə kimi məlum deyil. Normal bir yerdə, normal hüquqi mühafizə orqanları şəraitində bu istintaqı və bu belə deyim, saxtakarlıq eləmiş şəxslər artıq çoxdan həbsdə olmalıdırlar. Çünki önəmli maddi sübutlar yoxdur. Ortadan götürdürülüblər, gizlədiliblər. Yəni belə deyim, artıq demək olar ki, əminliklə demək olar ki, onlar məhv ediliblər. Yəni bunlar kifayət qədərdir. İndi isə durum nəyə doğrudur? Yəni son məhkəmə iclasında da deməli məhkəmə istintaqının qismən aparmaqla qərar qəbul edir. Lakin qismən hansı səviyyədə? Deməli bütün məsələlər yönəlir İlçin Süleymanov üçlə istintaq zamanı vermiş olduğu iş, ifadələrə. Ha, o ifadələr hansılar ki, işgəncə altında verilib. Bunu Gəncə Ağır Cinayətlər Məhkəməsi faktdan qasa bilməyib. 4 gün İlçin Süleymanovun qanunsuz saxlanmasını etiraf etməyə məcbur oldu. Ancaq çox əcaib şəkildə arxasınca bildirdi ki, yox, bu 4 gündə İlçin Süleymanov bəs işgəncə verilməyib və işgəncə verilməsini dandı. Halbuki şəxsin 4 gün məsələ burasındadır ki, məsələ bir dəqiqə, məsələ burasındadır ki, deməli İlçin Süleymanov belə deyək, təqsirli bilinərək ilk dəfə gətirilməyib. Bundan əvvəl bildiyim qədər yalancı, deməli ümumiyyətlə bildiyim qədər ilk olaraq necə, hansı vəziyyətdə gətirilib, şahid kimi gətirilib. Daha sonra təqsirli bilinərək saxlanılıb da. Yəni bu o baxımdan mı bu neçə günü onlar belə ümumiyyətlə əvvəldən məhkəmə prosesinə gedən zamanda bunu gizlətməyə çalışırdılar. Yəni həm də ona işgəncə verilib bildiyimiz qədər. Bilirsiniz ki, İlkin Süleymanov 6-sı yanvar 2020-ci gecə saat 21:00 radələrində artıq polis idarəsinə aparılmışdı. Ancaq rəsmi sənədlərdə bunun onun güya 10 yanvar tarixində saxlandığı bildirilir. Halbuki 8 yanvar tarixində onun ilki şahid ifadəsi var ki, həmin dindirmə zamanında İlkin Süleymanov bu cinayət hadisəsində heç hansı bir bağlılığın olmadığını bildirir. Lakin buna baxmayaraq, bütün bu dediyim o 4 gün məsələsini məhkəmə tanımalı olur, faktdan qasa bilmir. Ancaq əzab da onu yendirir ki, İlkin Süleymanova işgəncə tətbiq olunmuyor. İşgəncə tətbiq olunmamışdırsa,
müdafiəçilər istintaq dövründə iki sorğu ünvanladı Bakı İstintaq Təhsilxanasına. Eyni zamanda müstəntiq plaşı materiallarında müstəntiqin də sorğusu var Bakı İstintaq Təhsilxanasında ki, İlkin Süleymanovun Bakı İstintaq Təhsilxanasına daxil olan zaman bədən müayinəsində dair tibbi aktın təqdim olunmasını xahiş etmişdik. O, bu günə kimi hələ təqdim olunmuyor. Əgər belə bir nüans yox idisə, nədən qorxurlar? Onun zamanında 4 il öncə təqdim eləmirdilər. Bütün bunlar, yəni iş üzrə saxtakarlığın miqyasını İlkin Süleymanova və cinayətkar obrazı yerilib onu cəmiyyətə təqdim etməkdən ibarət idi ki, maalesef şükürlər olsun, bu günə kimi də cəmiyyət bunu qəbul eləmədi, elə ilk gündən başlayaraq. Və bütün çılpaqlıqlar da keçkədə bütün cəmiyyətimizə məlum oldu ki, yəni çox sayılı bu cinayətkarlar saxtakarlıqlara yol verilmişdir. Miqyası da çox böyükdür, həddən ziyadə böyükdür. Bir məsələni də qeyd edeyim. Deməli, məsələ burasındadır ki, məhkəmə proseslərində İlkin Süleymanovun məhbus yoldaşlarını da gətirdilər. Eləsi var idi, azad olunmuşdu. Eləsi də var idi, orada hələ də yəni, məhbus həyatı yaşayırdı. Onlar belə İlkin Süleymanovun gətirilən zaman onun istifadə elədiyi yaramazımı deyim, şişitim mi deyim ayağında həmin mazın da istifadə elədiyini dedilər və görmüşdülər ki, adam gələndə ayağı yaman gündə idi, yeriyə bilmirdi. Hətta bununla bağlı da məhbus yoldaşları şahid kimi çıxış eləyib demişdilər. Bu barədə məlumat vermişdilər. Davamın haqlısınız və həmin deməli kamera yoldaşlarından, 4 kamera yoldaşından ikisi istintaq tərəfindən ələ alınmış və saxta yalan ifadələr verməyə məcbur edildilər. Onların yalanını digər iki kamera yoldaşı tamamilə həqiqəti söylədilər və təəssüflər olsun ki, məhkəmə çıxış yolu kimi, belə deyək də, özünün çıxış yolu kimi həmin bu şahidlərin İlkin Süleymanovun müdafiə etdiyi kimi bildirib onları sübutasiyasından çıxarmağa nail oldu. Amma bunun özü böyük bir qanunsuzluqdur, çünki şahid bilirsiniz, andisi və həqiqəti söyləyəcəyini bildirir. Və hal-hazırda Gəncə Apellyasiya Məhkəməsində Töyüb Muxtarovun icraatında olan cinayət işi üzrə 2020-ci il 23 yanvar tarixində Sabunçu rayon məhkəməsinin inzibati binasında İlkin Süleymanov barəsində həbs qəti imkan tədbirindən verilmiş apellyasiya şikayətinə Töyüb Muxtarovun özünün icraatında baxılıb. Və orada biz vəsadət verdik, xahiş edirik ki, həkimlər gəlsin, ekspert gəlsin. Çünki İlkin Süleymanovun bədəni üzərində kifayət qədər açıq-aşkar yəni işgəncə izləri var idi, lakin təəssüflər olsun ki, məhkəmə bunu qəbul eləmədi və bildirdi ki, baş prokurorluğa buna dair deməli, məlumat verəcəkdir. Və sonradan da baş prokurorluğa verilmiş məlumat nədən ibarət oldu? İlkin Süleymanovdan bir izahat aldılar və vəssalam, bununla da rədd qərarı verdilər ki, işgəncə faktı öz təsdiqini tapmır. Yəni bu şəkildə hadisələr cərəyan eləyib, yəni deyirəm ki, sanki hansısa bir sehirli, güclü əl Süleymanov İlkin barəsində olan deyək, reallıqların üzə çıxmasının qarşısını çalışır və bu günə kimi də almaqdadır, çalışmaqdadır bu əl. Təəssüflər olsun. Biz bütün belə deyək, gücümüzü ortaya qoymuşuq və açıq-aşkar ilk gündən də dediyimiz kimi bütün faktlar ondan ibarətdir ki, İlkin Süleymanovun bu cinayət hadisəsi ilə yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Adam tamamilə günahsızdır. Və təəssüflər olsun ki, bu 4 ildə artıq onun özü olduğu kimi yaxınları da əziyyət çəkir. Özü bilirsiniz ki, azadlıqda məhrum edilib. Və bu da özü də işgəncənin bir növüdür. Və bu davam eləyir. Və biz Gəncə Apellyasiya Məhkəməsinin də ədalətli qərar bu iş üzrə qəbul etməsinə ümumiyyətlə heç bir hansı bir formada inanımız da yoxdur. Demək, Mutsəl müəllim, məhkəmə prosesi vaxtı. İndi son məhkəmələr proseslərində danışarsınız, amma əvvəlki məhkəmə prosesləri vaxtı demək, bir çox vəsadətlər verdiniz siz, çox, hədsiz sayda. Amma demək olar ki, vəsadətlərin çox cüzi hissəsi qəbul edildi. Mənim üçün daha maraqlısı nə idi? O vaxt ki, polis rəisi idi də Şirzad bəy, o vaxt. Bəli, Şirzad bəyin, vəsadət də vermişdi, Şirzad bəyin gətirilməsi ilə bağlı. Heç bir vəsadət qəbul edilmədi və bir çox məsələlər var idi ki, o vəsadətlər ki, bir də ki, mənim üçün daha maraqlısı nə idi? Minayə xanım, demək, Nərminin nənəsi, o Aynurun anasıydı, yoxsa Şərfin? Hansının anasıdır, Minayə xanım? Ana nənəsidir, Nərmin Qulyevanın anasıdır. Xatırlayırsınızsa, ölkə başına bir dənə müraciət ünvanlayıb ki, yəni İlkin Süleymanovun
günahkar olub olmaması ilə bağlı və cinayətkar kimdirsə, biz onun tapılmasını tələb edirik. Xatırlayırsa belə bir məktubu var idi. O iş materiallarında bəli, həmin məktub var. Var, var, bəli. Və siz də vəsadət vermişsiniz də o vaxt ki, Minayə xanım yenidən gəlsin məhkəməyə və bununla bağlı ona verəcək suallarınız var idi. Amma ilk olaraq da o vəsadət təmin olunmadı. Mənim maraqlıdır, son vaxtlarda da siz vəsadətlər verirsinizmi? Və indi hal-hazırda məhkəmə prosesi hansı vəziyyətdədir, hansı mərhələdədir və ümumiyyətlə nə yeniliklər var? Dediyimiz kimi bizim tərəfimizdən İbtidai İstintaqda, Gəncə Ağırcın Haqqları Məhkəməsində kifayət qədər, həddən ziyadə vəsadətlər verildi. Yəni bu vəsadətlər işin birbaşa faktiki hallarına əsaslanmış dayanıqlı vəsadətlər idi ki, kifayət qədər əsaslandırılmış vəsadətlər idi və zəruri vəsadətlər idi. Amma təəssüflər olsun ki, hakim Dada Şimanov tərəfindən bildiyiniz kimi onların heç biri böyük əhəmiyyəti belə deyil. Yüzü simvolik bir iki vəsadətimiz təmin olundu, amma əhəmiyyətli vəsadətlərimizin heç biri təmin olunmadı. Və eyni analoji halda deməli Gəncə Ağır Cinayətlər Gəncə Apellyasiya Məhkəməsində də baş verməkdədir. Biz məhkəmə istintaqından, yəni toxunulmamış məsələlərə qəbul edilməmiş vəsadətlərimiz üzrə məhkəmə istintaq aparılmasını xahiş elədik. Ancaq məhkəmə 5 iclasdan sonra qismən istintaqla aparılmasını xahiş elədi və hansı deməli sənədlərin tədqiqinlə istintaqın aparılmasını qəbul elədi. Deməli, Tovuz rayon məhkəməsinə sorğu verdiyi üçün Süleymanovun həbs qəti imkan məsələləri ilə bağlı sənədləri istədi. Sabah rayon məhkəməsində işgəncə faktı ilə bağlı sənədləri istədi bizim müraciətimiz üzrə. Daha sonra Bakı İstintaq Təcridxanasında 4 ildən sonra deməli, ikinci Süleymanovun daxil olan zaman müayinə, tibbi müayinə haqqını istədi. Yəni, biz hesab edirik ki, belə deyək də, və gedişat da izləyərik məhkəmə prosesindən qənaətimiz artıq formalaşıb ki, bu hissədə ki, və son məhkəmə iclasında onu gördük. Minayə xanımın məktubu gördüyünüz kimi 24 birinci ayda yazdığı məktubdan biri də budur. Bəli, bəli, o iş materiallarında var. İş materiallarında, bundan başqa başqa yoldaş qızının və qonşularından imzalı bir başqa məktub da var. Sadəcə, hə, bəli, o iş materiallarında yer almaqdadır. Və Gəncə Apellyasiya Məhkəməsində gördüyümüz qənaət bundan ibarətdir ki, bütün suallar yönəlik İlkin Süleymanovun ilkin ifadələrinə və halbuki həmin şəxslər özləri unudurlar ki, İlkin Süleymanovun həmin ifadələri işgəncə altında alınıb və hər nə qədər işgəncə altında alınmasına rəğmən həmin ifadələr tibbi rəyinə ziddiyyət təşkil edir. Biz bunu hörmətli məhkəmənin diqqətinə çatdırmaqdan yorulmuşuq artıq. Biabırçı vəziyyətdir. Dövlət ittihamçısı, hörmətli məhkəmə elə suallar verirlər ki, mən onlara məzul olub deyirəm ki, ay hörmətli yoldaşlar, proseslaşlar, ay hörmətli məhkəmə, xahiş edirəm, bizim yazdığımız şikayətləri heç olmasa oxuyun. Axı siz bizim orada etiraf etdiyimiz xüsusatlar üzrə suallar verirsiniz. Məsələn, sual verirlər ki, 8 yanvar 2020-ci tarixdə İlkin Süleymanova sual ünvanlayırlar ki, sizin telefonunuzda filan görüntülü xarakterli qadın şəkilləri yüklənib. Bununla bağlı nə deyə bilərsiniz? Mən bir ad bildirirəm, bildirirəm ki, 8 yanvar tarixində iş materiallarında protokol var. İlkin Süleymanovun birinci dindirilməsi saat 10-dan 14.00-a 4 saatə əhatə edib. Həmin şəkillərin telefonu yüklənməsi isə saat 12-də baş verib. Deməli, belə çıxır ki, İlkin Süleymanov müstəntiqlə oturub telefona şəkil yükləyib. Biz bilirik ki, 6 yanvar saat 20-30 radələrindən belə deyək, haradasa maksimum. İlkin Süleymanov artıq mobil telefon əlindən alınmışdı. İlkin Süleymanov onun icazəti yox idi və bütün həmin telefona da bir neçə sonradan proqramlar yazılıb, silinməsi, müdaxilələr olması ekspert rəyindən təsdiqini tapır. Lakin təsdiq olsun ki, bunun da üzərinə getmədilər. Yenə dediyim kimi, məsələlər yönəlib ki, həqiqətin belə aşkara çıxanmasına imkan verilməsin, bu cinayətləri İlkin Süleymanovun üzərində qalsın. Amma bu da o tür biabırçı şəkil alır ki, artıq. Yəni, belə deyim də, bu miqyası ağla sığmazdır. Yəni, bu, belə deyim də, gələcəkdə bu çox bir pis prezident olacaq, pis nümunə olacaq ki, yəni bu istintaqın bu şəkildə aparılması, həm ibtidai, həm məhkəmə istintaqının çox ədalətsiz bir yanaşmadır bu. Və Murtuzəli müəllim, hal-hazırdakı məhkəmə proseslərində növbəti etaplar nə olacaq, nələr gözlənilir? Növbəti 27 mart tarixinə qalıb növbəti məhkəmə iclası baş tutacaq. Qeyd etdim ki, məhkəmə sorğular verib iki məhkəməyə və Bakı İstintaq Təcridxanasına oradan müvafiq sənədlər gəldi aldı. Biz bilmirik həmin sənədlər. İndi hakim kimdir? Yəni, yenə TEP Muxtarovun icraatındadır.
Sadəcə biz bilmirik həmin sənədlə gəlib çatacaq, çatmayacaq, yetişəcək 27 mart tarixində. Bəlkə mən yəni icraatında olacaq, olar, olmayacaq. Biz bilmirik, amma biz növbəti adımlarımız var və bunu vəkil yoldaşlarla müzakirə edirik və onlar yəqin ki, və 27-si və yaxud növbəti məhkəmə iclasında onlar təqdim olunacaq. Amma yenə deyirəm ki, təəssüflər olsun ki, müdafiə tərəfinin belə deyək, istəkləri yəni vəsadət şəklində heç biri təmin olunmur. Bu da absurddur. Yəni biz müdafiə tərəfi olaraq iftidai müntəqədə müstəntiqdən prokurorun asılı vəziyyətdə qalırıq. Xahiş edirik ki, bu subutları xahiş edir, tədqiq edir. Eyni zamanda burada da məhkəmədə bu şərait yaradılmır. Yaxşı, biz müdafiəçi olaraq nəyi müdafiə edirik, kimi müdafiə edirik, necə müdafiə edirik? Axı bizim subut toplama qabiliyyətimiz, imkanlarımız qanunvericiliklə sıfıra bərabərdir. Və işdə də olan sənədlərin tədqiqində isə şərait yaradılır məhkəmə. Belə olan halda hansı ədalət mühakiməsindən, hansı normal məhkəmə araşdırmasından söhbət gedirlər, biz onu başa düşmürük. Və Murtuzəli müəllim, ümumiyyətlə bu məsələnin ictimailəşdirilməsi artıq illərdir həyata keçir və müxtəlif kanallar vasitəsilə və mən elə yenə də bütün həmkarlarıma istəyirəm ki, bu məsələyə biganə yanaşmayaq. Çünki biganə yanaşarıqsa, o zaman başqa Nərmin Quliyeva kimi qız uşaqlarının da, yəni, növbəti hər hansı bir cinayətləri baş verər. Yəni, susmamalıyıq ki, ən azından cinayətkar öz cəzasını çəksin. Əsl cinayətkardan söhbət gedir. Amma bir şey var ki, belə deyək, maraqlısı budur ki, bizim də diqqətimizi çox çək bu. Maraqlısı budur ki, ayın 10-da demək, İlkin Süleymanovun telefonu ələ keçirilib. Onun o kodları, yəni ki, belə deyək də, nə ki istifadə etdiyi kodlar var, onlar ələ keçirilib, dəyişdirilib və onda onun interneti girişi falan bunlar qeydə alınır. Maraqlısı budur, onu əgər bu şəxs tutulub gətirilibsə, hələ onu deyiblər də, və necə ola bilər o telefona, ümumiyyətlə polis məntəqəsində, polis dairəsində telefondan istifadə etməyə icazə verilir? Belə bir şey var. Əlbəttə ki, smartphone vasitələr qadağandı, ümumiyyətlə telefon qadağandı, yəni daxil olan zaman... Mən bir vəkil olaraq bəs də sonu verirəm, hə? Amma iş materiallarında olan məhkəmə ekspertisi, kompüter texniki ekspertisi var, telefonla bağlı tədqiqat aparmış və təsəvvür edin ki, o hissədə də saxtakarlığa yol veriblər. Yəni, telefonun yaddaşının, bilirsiniz ki, yaddaşında qalan screen olunmuş belə deyək, proqramların vermiş olduğu hesabatlara müdaxilə eləmək olmuyor. Bu bir mənalıdır. Bu screen şəklində gəlir və kopyalanır cədvəl şəklində. Amma mütəxəssisin, yəni ekspertin vermiş olduğu rəydə isə təbii ki, əllə müdaxilə olunur və fiziki buna imkan var mütəxəssis tərəfindən, ekspert tərəfindən bunu saxtalaşdırılır və o da çox aşkar və çox, belə deyim də, bəsit şəkildə müqayisə eləmək mümkündür onu. İki cədvəl yanaşı qoyursan, hansı ki, kompüterin, telefonun öz yaddaşında YouTube-a bəlli bir tarixdə, məsəl üçün, daxil olmadığı üçün Süleymanovun məlum olur. Məsəl üçün, təxmin edirəm mən siz, 26 dekabr, məsəl üçün, 2019 ildə. Daxil olmalı, konkret göstərilir. Amma ekspertin əllə yazmış olduğu, tərtib etmiş olduğu cədvəldə 4-5 YouTube-a giriş qeyd olunur. Təbii ki, bu da absurddur. Biz bunu deməkdən yorulduq artıq. Yəni, hara baxırsan bu cinayət işi üzrə, hansı bir xüsusata və bir mənalı saxtakarlıq, saxtakarlıq, saxtakarlıq. Yəni, o qədər böyükdür miqyas, yəni deyəm ki, ağla sığmaz dərəcələri. Elə qan nümunəsindən, məsələn, bir miqyas deyim sizə, ekspert rəyində və məhkəmədə ifadə vermiş tibbi ekspert bildirir ki, 30 qram qan götürülüb, ürək boşluğundan və digər qan nümunəsi götürülməyib, 30 qram. Amma növbəti ekspertdə təqdim olunmuş qan nümunəsi tədqiqat üçün 80 milliqramdan ibarət olub. Yəni, 80 qramdan 30 qram və bunu təbii ki, suallar cavablandıran bunlar. Bu da cavabsız qalan suallardır hamısı. Bunu heç kim buna nə iddiam tərəfi, nə ekspertlər cavab verə bilmirlər. Bu saxtakarlıqlar hər bir ekspertiza üzrə baş verib, hər bir xüsusat üzrə baş verib. Siz bayaq özünüz də qeyd elədiniz ki, bədən yanır, dəri yanır, onu geyim, üst geyim, sağ qalır. Yaxud əksinə, bir qolda... Dur, geçən qolu yanmıyor. Bəli, gödəkçənin digər nahil qolda gödəkçə yanıb, ət yanmıyor, dəri yanmıyor. Yəni, bilirsiniz, bu
absürtdür. Yəni bunlar yəni elmi nəzəriyyələr var, doktrinalar var, ekspertlər tərəfindən üzrə bunlar bütün bunları inkar edir. Təəssüf olsun ki, bu səbəbdən qorxdular bizim adi mütəxəssisin dəvət olunması bir yana. Həmin mütəxəssisin vermiş olduğu rəyi belə təqdim etməkdən çəkindilər. Çünki biz elmi əsaslara söykənib deyirik bütün dediklərimizi məhkəmədə. Yəni havadan götürmürük istintaqdan fərqli olaraq, ittihamdan fərqli olaraq. Biz sübut elədik ki, elmi əsaslarla ki, kürəyi, arxa nahiyəsi, sərt nahiyə, torpaq, asfalt fərqi yoxdur. Sərtlə təmasda olan bədən əzaları yanmayacaq. Çünki ora oksigen getməyəcək, nə paltar yanacaq, nə bədən yanacaq, dəri yanacaq. Amma təəssüf olsun ki, Bülkür Süleymanovun işində, cinayət işində bir bunu tam əksini gördük. Həmin nahiyələr kifayət qədər yanıbdır və ciddi şəkildə yanıbdır. Yəni, bunlara heç bir aydınlıq gətirməyiblər, gətirmək niyyətləri də yoxdur. Məsələ bundan ibarətdir. Niyə? Niyə bu məsələlər belə qaranlıq şəkildə qalır? Niyə bu qədər suallar yaranır? Niyə bu suallara cavab verilmir? Niyə bir insanın bu qədər həyatını qaraldılar? Niyə bu adam etmədiyi cinayətə görə dəmir barmaqlar arasında qalır? Niyə? Biz hesab edirik ki, hörmətli Nusuz Əli bəy, kimlərsə bu işin bu şəkildə davam etməsini, bu şəkildə ört-basdır edilməsində maraqlıdırlar. Yəni konkret ad çəkə bilməyəcəm təəssüf olsun, amma kimlərsə, yəni bu da belə deyim də yönəlik ittihamlar hamısı hüquq mühafizə orqanlarına yönəlir. Yəni ki, çünki cinayət işini araşdırması onlar başlamışdılar və araşdırmaların da hansı səviyyədə getməsi cinayət işində özündən görünür, bərbat vəziyyətdə olub. Həm əməliyyat axtarış fəaliyyəti, həm cinayət işinin istintaqı və bu bir mənalı, yəni ümumiyyətlə oranı göstərir. Və maraqlıdırlar ki, bu cinayət işi haqqında. Amma maraq dairəsi səbəblər nədir? Artıq o şəxslərin özlərindən. Yəni biz bu cinayəti açılmaya bilməyən cinayət kimi dəyərləndirmirik. Sadəcə kimlərsə bunu eləyir də bunda maraqlı deyirlər. Açılmaya bilməyən yox, açılmayan deyək də. Açılmaq istəmək deyək də yəni. Maraq olsa... Və bir də müsəlim əmin. Məni daha çox, mən dəfələrlə Adil bəyin atasının, anasının yaşadığı evdə mən çəkilişlər eləmişəm. Və oradakı o cəftəni görmüşük, hamımız qapsan, hansı ki iddia edirlər ki, yəni dövlət ittihamçısı iddia edirdi ki, deməli, İlkin Süleymanov və yaxud da ümumiyyətlə belə deyək də, məhkəmə işin içində, istintaq işin içində vardı ki, İlkin Süleymanov 46 gündür də həmin o evdə saxlayıb. Bu evi... Çox üzr istəyirəm, həmin evin fotoları budur. Ayın 8-də bizim ev yoxlandığı vaxtı istintaq tərəfindən İlkin ifadəsində də cinayətlə heç bir əlaqəsi olmadığını göstərən ifadəsi var və həmin evdə gəlib evin fotolarını çəkirlər ayın 8-də. Heç bir evin fotolarını çəkmirlər, yalnız bu otağın fotolarını çəkib aparırlar. Niyə? Deməli, bunlar oyun vururlar, bizim xəbərimiz yox. Hava cinayət işin içində də var, hava temperaturu var, noyabr ayından yanvar ayına kimi. Yəni, o şəraitdə qızdırılmayan birisi tikilirdi, o şəraitdə nəinki uşaq sağlam, belə, orta yaşlı insan belə qala bilməzdi. Nəinki belə azad şəraitdə, hətta o, hesab eləsək ki, o qapalı şəraitdə belə etdə, o əl-ayağı bağlı, az qidalanma və s. stres. Yəni, orada o şəkildə insan sağlana bilməzdi. Bunu bizim aldığımız mütəxəssislər də təsdiq eləyir. Yəni, insan orada o şəkildə uzun müddət davamlı qala bilməzdi. Və eyni zamanda bizim cinayət işi üzrə çoxsaylı şahidlərimiz var ki, orada ümumiyyətlə həmin mənzil boş olub, həmin otaq boş olub, orada yaşayış olmayıb, heç kim qalmayıb. Amma bütün bunlara dair elə vəsilətlərin bir istiqamətli onunla bağlı idi. Şahidlər dindirildi, amma görüntülərə baxılmadı. Məhkəmə, yəni deyirəm ki, qaçdı bunlardan Gəncə Ağır Cinayətlər Məhkəməsi. Biz hesab edirik ki, dedim ki, məsələlər hamısı gəlir, sonda nəyə çıxır, nəticə nəyə çıxır, kimlərsə. Maraqlı deyil. Yəni, bu bir mənalıdır. Yəni, bu cinayət işinin açılmasında maraqlı deyirlər və yəni, hər cür vasitələ əslində təksənə siz dediyiniz kimi olsaydı, yenə də bu da bir növ haradasa saxtakarlığın miqyası biraz balaca görsənir. Əslində, Gəncə Ağır Cinayətlər Məhkəməsi, sağ olsun vəkillərin bundan bağlı məktublar yazıblar. Gəncə Ağır Cinayətlər Məhkəməsi 2 il gedən məhkəməni elə şəkildə getdi ki, sanki həqiqəti araşdırmağını ortaya qoymağa inandırdı. Amma biz hökmü oxuyanda görürük ki,
Hökmdə belə bir çox detallar yazılmıyor. Bir çox saxtakar, bir çox yox, hədsiz sayda saxtakarlar qiymət verilmiyor. Bir çox şahid ifadələr təhrif olunub. Bir çox şahid ifadələr əsaslı şəkildə yazılmayıbdır. Yəni bəzi şahid ifadələr tərsinə yazılıb. Yəni bu da bir onu göstərir ki, Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi, ikinci iş nəfərinin hakimi, işin saxtalaşdırılmasına maraqlı olduğunu göstərən faktları ortaya qoydunuz. Yəni bunlar niyyətdir. Əgər bu ilkinlə bağlı, əgər ədaləti ilkin söhbət ilkindən və yaxud nərmindən getmir, cinayətdən gedir ki, ədaləti ortaya çıxartmaq istəyirsə, məhkəmədə baş verən 2 il müddətində baş verən prosesləri niyə həqiqətləri öz ortaya çıxartmalıdır? Və mən mən bayaq da qeyd elədim. Siz bunu uzun-uzadı danışmaq mənə hesab eləmək lüzum yoxdur. Tək bir fakt Gəncə Ağır Cinayətlər Məhkəməsinin belə deyək də hansı şəkildə bərbad hökm qəbulunu ortaya qoyur. Dadaş İmanov hökmündə bildirir ki, qəbul edir ki, 4 gün qanunsuz İçin Süleymanov 6 yanvar, 10 yanvar tarixlərində saxlanılıb Tovuz rayon polis şöbəsinin inzibati binasında bunu qəbul edir. Və sonra ardıyla daha bildirir ki, yox, onun orada qalmasına baxmayaraq ona işgəncə verilməyib. Bu absurddur. Bu birbaşa istər bizim cinayət prosedura qanunverici, istərsə Avropa Məhkəməsinin prinsip qərarlarında hansısa bir şey dönə-dönə vurğulanan birbaşa işgəncə faktidir. Birbaşa. Və o, həmin müddətdə də alınmış bütün ifadələr nədir etibarsızdır, qüvvədən düşür. Bunlara sən dayana bilməzsən, istinad eləyə bilməzsən. Bunların əlində isə işgəncə altında alınmış və tibbi ekspert rəylərinə ziddiyyətli şəkildə alınmış ifadələr var və onlar da buna dayanırlar bu gün, bundan istifadə edirlər və təəssüflər olsun ki, həmin ssenari bugün Gəncə Apellyasiya Məhkəməsində davam etməkdədir. Yəni, bu, belə deyim də, miqyas kifayət qədər qarir edir, bir faktunu təşkil edir. Muxtuz Əlməlim, biz sizə təşəkkür edirik, çünki 4 ildir bu məhkəmə prosesi davam edir, belə deyək də, artıq sonraki məhkəmə proseslərində də keçid var. Və bu 4 ildə siz Əlibaba müəllim, Sabir bəy pəs etmədiniz. Gerçəkdən siz əsl vəkil kimi İlkin Süleymanovun hüquqlarını müdafiə etdiniz və edirsiniz də. Şəxsən mən öz adımdan sizin hər birinizə dərin təşəkkürümü bildirirəm. Çünki bu məsələ, belə deyək də, özünüz demişkən, açılması məsləhət bilinməyən bir cinayət olub. Yəni, bu daha açılsa, təbii ki, məsələ də burasında ki, bu cinayət məsələsi açılarsa, elə birbaşa bu qədər ətrafda olan bir çox məmurların ölkə başının aldatması məsələsidir. Bu bir mənalıdır, bəli, bu bir mənalıdır. Buna bağlı bir... Və mən yenə də sizə təşəkkür edirəm həqiqətən də ki, efrimizə qoşuldunuz və vəkil olaraq bir var, Adil bəy də artıq vəkil qədər bir çox məsələləri çox detalları ilə bilir, amma vəkil olaraq bizə bir çox məsələlərdə aydınlıq gətirdiniz. Bizə deyəndə mən artıq bu məsələni çox nüanslarını bilirəm. Muğam TV izləyiciləri üçün bir çox detalları bir daha çatdırdınız və düşünürəm ki, yəni ən azından nə qədər biz daha çox ictimailəşdirsək, bir o qədər İlkin Süleymanovun azadlıq məsələsi söz konusu olar. Yəni ki, ən azından bununla bağlı gələcəkdə hər hansı bir addım atıla bilər. Nəsə, mənim ümidim var, böyük ümidim. Mən sizə təşəkkür edirəm, Muxtuz Əli müəllim. Bilirəm ki, sizin proseslərlə bağlı işləriniz çoxdur və əvvəlcədən də bizə bildirmişdiniz. Ona görə də sizi çox yormayım və özünüzə, sağlamıza yaxşı baxın. İnşallah növbəti efirlərdə və növbəti elə bu məsələ ilə bağlı məkan prosesində görüşək və güman edirəm ki, tez bir zamanda məhz necə ki, İlkin Süleymanovun hökmü oxunanda mənim həyatda ən ağır bir günüm kimi qeyd olundu. Yəni, həqiqətən də gözyaşlarımı saxlaya bilmədim və o müsahibələri aldıqca özüm çox ağır olmuşdum. Eləcə də güman edirəm ki, ümid edirəm və inanıram ki, hansısa bir məhkəmə prosesindən sonra İlkin Süleymanov azadlığa çıxacaq və xüsusən siz vəkillər bizim Muğam TV-yə birbaşa olaraq canlı yayında ədalət öz yerini tapdı deyərsiniz. İnşallah, inşallah. Təşəkkür edirəm. Çox sağ olun ki, vaxt ayırdınız. Müdafiəni davam etdirirsiniz. İnşallah mən dinarəm ki, gecə tezi bu ölkəmizdə ədalət öz yerini tapacaq için. İnşallah. Eyvallah.
Gecəniz xeyir qalsın sizə deyək, Müxtəsər bəy. Amma biz Adil bəylə davam edirik. Təşəkkür edirəm, var olun. Yəni ən azından baxın, Adil bəy. Biz bəli, buyurun, buyurun. Mən nəyi demək istəyirdim? Müsalifə, mən çox gözəl başa düşürəm, siz də bir insan olaraq 4 ildir bu işi prosesi izləyirsiniz və hər hansı sahədə işləməyəcəniz olmayaq, hər zaman da diqqətdə saxlamışsınız. Bu da onu göstərirsiniz, siz həqiqəti görürsünüz və öz ağlınız, şüurunuz deyir ki, cinayət nədən ibarətdir, onu hiss edirsiniz. Ən azından ilkin cinayətkar olmağını öz gözünüzlə görürsünüz. Mən bir şeydən faktlara toxunmaq istəyirəm. Baxın, mən sizə... Bax, çox gözəl yerə bu Zaharın verilişlə bağlı demək istəyirəm. Yəni, proseslər Nərmin məktəbdən üzr istəyirəm, icazə aldırılır. Yox, araşdırılmır. Nərmin uşaq dalına göndərilir, iş dalına göndərilir və gec gəlir, narahat olunur, böyük bacı göndərilir, sarı taksi gəlir. Sarı taksinin araşdırılması 17 yanvardan sonra baş verir. Onu zəhmət olunsa göndərərik, bir anda göstərsə göndərə bilsə, sarı taksinlə bağlı görəcəyik ki, orada 17 yanvardan sonra araşdırılır. Bax, orada sarı taksinə baxın, əməliyyat tapşırıq, geri qaydın bir üzrünüzdən əməliyyat tapşırıq var idi orada, görürsünüz, əməliyyat tapşırıq. Orada baxın, böyüksəz onu görəcəksiniz ki, 17 yanvardan sonra aşağı, biraz aşağı səksəz görə baş hissəsinə baxın, əməliyyat tapşırıq, yuxarı hissəsinə, yuxarı hissəsinə, 17 yanvar, 17 yanvar 2020-ci illə, Nərmin tapılıb da artıq, bastırılıb da, aradan 10 gün də keçibdir. Amma ondan sonra sarı taksi axtarılır. İlkində həbs olunur. Sarı taksi niyə axtarılır? İlkin həbs olunur, sarı taksi niyə axtarılır? Niyə sarı taksi Nərmin itdiyi düşdüyü dövrdə axtarılmır? Yəni burada üzr istəyirəm, polis rəisinin meyit tapılmadan qabaq bildirdiyi əlamətlər, taksinin axtarılmaması, ilkin barəsində verdiyi yalan məlumatlar, məktəbdən icazə aldırılması, bunlar çox ciddi faktlar və buralar araşdırılmır. Sonra nə baş verir? Meyit tapılır və Zahar Baxşəliyevin verilişinə 8 yanvarda ötürülür ki, baxın, görürsünüz, Zahar Baxşəliyev zəhmət olmasa sonra nə deyir? Qulaq asın, sonra mən sizə izah edəcəm yanından bağlı. 21-də Azərbaycan Tovuz rayonunun Dondarquşçu kəndində itkin düşən 10 yaşlı Quliyeva Nərmin Şərif qızı ölümünün səbəb və vaxtını müəyyən ediblər. Onun yanmış cəsədi yanvarın 6-sında axşam tapılıb. Bildirilib ki, qız təxminən 5 gün əvvəl öldürülüb. Noyabrın 21-dən itən Nərmin təxminən 5 gün əvvəl öldürülüb. Mütəxəssislər Nərmin Quliyevanın baş bölgəsində dəmir alətlə vurulan zərbələr nəticəsində alınan 5 xəsarət. Bir yerdə kəllə sınıb, qeydə alınıb. Məhkəmə tibbi ekspertizası təcavüz faktını təyin edə bilməyib. Çünki öldürülən uşağın beldən aşağı hissəsi tamamilə yanıb. Məhkəmə tibbi ekspertizasının deməli, cinayətin digər təfərrüatı da müəyyən edilib. Nərmin noyabrın 21-də itkin düşdüyü paltarda tapılıb. Fikir verin, paltarda tapılıb. Paltarda itkin düşübsə, həmin paltarda tapılıb. İstintakçılar təxmin edirlər ki, bütün bu müddət ərzində uşaq Dondarquşçu kəndinin ərazisində yaxın hansısa evin zirzəmisində saxlanılıb. Çünki Nərminin meyidinin tapıldığı yerdə avtomobilin təkərinə aid heç bir iz yoxdur. Buranın üzrüdür, avtomobilin təkərinin izi yoxdur. Qurbanın cəsədini tikinti arabasında gətirdiyini göstərən izlər qeydə alınıb, əl arabasında. Əvvəl cinayətkar cəsəti plastik torbaya yerləşdirib, daha sonra məlum olduğu kimi onu evinin yaxınlığındakı yolun kənarında yandırıb. Uşağın vəhşəsini... Evinin yaxınlığındakı, istintakçılar məlumat verir, evinin yaxınlığındakı. Hazırda müstəntiqlər kəndin ətrafında talihsiz Nərminin saxlandığı yerlərdə axtarış aparırlar. Uşağın dırnaqlarının kəsili olmasına əsasən istintak əməliyyat qrupunun üzvləri bu qənaətə gəliblər ki, qatil bunu qurbanın cinsi əlaqə zamanı ona xəsarət yetirməməsi üçün edib. Baxın, burada açıqlama xahiş edən vermək istəyirəm. Elə burada saxlasanız, baxın. Bu Zahar Baxşəliyevin verilişi nədən ibarətdir? Deməli, orada Patoloji Anatomi Birliyinin həm rəyini oxuyur, həm də ki, istintakçıların məlumatını səsləndirir. 5 gün əvvəl öldürülüb və dəmir alətlə vurulub və 5 zərbə var. İlkin ifadəsində işgəncə verilərkən nə deyir? Həmin gün öldürüb yandırmışam. Bu fakt artıq araşdırılmır. Heç olmasa müstəntiq tərəfindən soruşulmur ki, kişi, nə nağıl oxuyursan, bu istintak ayın 10-da ilkin ifadə verir işgəncə altında. Ayın 8-də isə ondan 2 gün əvvəl Zahar Baxşəliyev bütün ölkəyə məlumat verir ki, artıq Nərmin Quliyevanın ölüm vaxtı, ölüm tarixi, zərbələrin sayı, dəmir alətlərlə, ilkin nə deyir, başına bir daş vurdum və bir daş vurdum və salam. Bu bir istə deməkdir. Bu artıq açıq-açıqlar bilirlər ki, bu ilkinlik deyil. Çünki nə sual verirlər ilkin, başında 5 zərbə var. Çünki 2 gün qabaq Zahar Baxşəliyev bütün Patoloji Anatomi Birliyinin rəyini oxuyur və sonradan da istintak ekspert rəylərində bu da təsdiqlənir.
Belə olduğu halda, yəni bunu müstəntiq bilmir, bu cinayəti aparan müstəntiq bilmir, Zahar Baxşəliyev, axı istintaksları məlumat ötürü baxır şeyə, Zahar Baxşəliyevə. Və ilkin də işgəncə verərkən artıq boynuna götürür cinayəti. Çünki məcbur işgəncədən qaça bilmir. Məhkəmədə də bu məhkəmədə dedi ki, mən artıq o qədər işgəncə verdilər ki mənə, mən dözə bilmirdim. Hətta mən Kamal Qılıcov, general Kamal Qılıcova dedim, Nadir Mirzəyev dedim, mən etməmişəm cinayəti. Apardılar, yenə mənə işgəncə verdilər ki, ağıllı ol, sən boynuna alırsan, niyə tezən boynundan qaçırırsan? Axırda baxır ki, variantı yoxdur bunun. Öldürürlər, hətta ona ifadə yazdırdılar ki, ata məni bağışla. Bu da artıq onun göstəricisidir ki, ah, boynuna almasa sonda öldürəcəklər. Özünə deyiblər, başına bir güllə vuracaq, öldürəcək, yəni səni öldürəcək və sən vətənə qurban lazımdır. Sonra sənin adına yaxşı işlər görəcək. Bu vətənə qurban deyil, bu hansısa şəxslərə qurban lazımdır, öz cinayətlərini bağlamaq üçün. Və təsəvvür edin ki, bundan sonra Zahar Baxşəliyevin verilişi gedir, bundan qabaq. Amma sual verilmir. İlkin, meyit 5 gün qabaq ölübdən azı, başına dəmir alətlə vurulub, sən deyirsən daşla vurmuşam, 5 dənə zərbəsi var, axı sən deyirsən bir zərbə var. Bunları heç bir araşdırmaq istəmir. İlkin yerə dindirmə videosunda yayılan bu videoda bu göstərilir. Ancaq bir zərbə vurmuşam, həmin gün öldürmüşəm, aparıb yandırmışam. Axı bunun ifadəsi düzdürsə, onda bu meyit necə olur? Bundan üstü düşəmir, axı bu adam bilməyib nə danışsın. Ağzına gələn danışıb ki, əl çəkin məndən. Öldürüm də nə istəyirsə öldürəcək, öldürəcəksiniz ya da mən sizə belə ifadə, başqa çarəsi yoxdur. Və bunu istintaksçılar bilərəkdən araşdırmayıb. Başa düşürlər ki, artıq araşdırmanın mənası yoxdur, bunluq deyil. Sonra nə var? Ən ciddi məsələ bilirsiniz nədir? İstintaksçıların deməsi ki, oradan avtomobil izi, təkər izi yoxdur, maşın keçməyib. Bu artıq Zahar Baxşəliyevə verilən kim məlumat veribsə, bu cinayətlə əlaqəsi olduğunu göstərir. Çünki fakt da var ki, ilkinin çəkdiyi videoda da var ki, oradan maşın keçib yuxarı taksi, yox Tahir qonşumuz oralara taksi gəlib, onun işığı da görsənir. Oradan şahid ifadələr var, Murad, Nazim əmim ilkin ifadəsi var ki, orada Zakirin də maşın keçib ki dənə. Amma bunu gizlədirlər. Yəni, niyə gizlədirlər? Ayın 8-də artıq cinayətkarın üstə planlaşdırırlar ilkin üzərində, bizdə bundan xəbərimiz yoxdur. Yəni, cinayətkar qısa ətrafdan gəlibdir. Narahat olmayın, çox uzaqda deyil, buradadırlar, buralardadır. Bax, bunu... Adil bəy, siz iki maşın dediniz. Siz iki maşın dediniz. Biri taksi, sarı taksi. Bəs o birisi hansı maşındır? Sarı deyil, sarı taksi yox. Sadəcə bir taksi qonşuya gəlir. Bir də Zakir var, Vəliyev Zakir. Onun maşını axşam tələb məktəbdən çıxan uşaqları hazırlıqdan geri qaytarmaq üçün. Ki, hər şahid ifadələrində bunları var. Bunlar var hər ikisi. Başqa sarı maşın, Altay Ələkbərovun maşını deyir, oradan keçib güyə, onları heç kim görmür. Elə bir maşın olduğunu heç kim tərəfə təsdiqləmir. Heç kim təsdiqləmir. Yəni bilirsiniz, bu artıq onu göstərir ki, bu onu göstərir ki. Bununla bağlı artıq Zahar Baxşəliyevə kim məlumat veribsə, bəri başdan artıq insanların düşüncəsində cinayətin, yəni meydin çox yaxın ətrafdan gətirilib atılmasını, düşüncəsini beyinlərə salmaq istəyirlər. Araba izi var. O araba izi inan Allaha araşdırılmadı. Heç, çünki gördülər bizdə araba yoxdur. Hələ ilkin rəsmi tutulub var. İlkin onların əlindədir, amma onuna qədər güya araşdırırlar da. Gördülər bizdə araba yoxdur. Heç araba izini də araşdırmadılar. Bəlkə həqiqətən də meydi arabayı gətirib atmışlar. Bəlkə, mən demirəm, bəlkə. Niyə araşdırmırsan? Niyə oradakı təkərlə 20 dənə araba yığdılar Muradın qapısından. Murad o həmin vaxt polisdə işləyirdi, polis serjantı idi və onların qapısında 20 dənə araba yığdılar. İnan Allah'ın sonra xanım, onun birini də yoxlamadılar. Cinayət işləyən təsdiqləyir, heç birini yoxlamadılar. Mən elə o baxımdan da sizə bir sual vermək istəyirəm. Əgər ilkin bu cinayəti törətsəydi, niyə qapısının ağzında yandırırdı ki? Baxın, mən sizə bir söz deyim. Mən cənab prezidentimizə buradan səslənirəm, çünki baxın, Türkiyədə belə bir hadisə baş vermişdi. Mən eşitmişəm qohumlardan, mən özüm izləməmişəm onu. Deməli, Türkiyədə məşhur veriliş var. İndi hansı verilişdir, bilmirəm, aparıcı yadımdan çıxdı mənim. Orada deməli, bir nəfərin sahəsindən, tarlasından meyit tapıblar və onu təbs ediblər. Və həmin sahədə sahə sahibləri prezidentə, Cümhurbaşqanı Erdoğan cənablarına yazıb ki, yəni bu vəziyyət budur, bunlarlıq deyil. Və gelib çatıb və məlumat da bunu azad ediblər ki, insan özü öldürübsə bunu, öz tarlasına niyə basırsın ki, öz meyidi? Bu cinayəti bu edibsə. Ona görə onu buraxdılar. İlkin necə cinayətkar 47 gün məharəti cinayətkar oldu ki, bunun evdə öz evinin qabağına atır meyidi və meyidin atıldığı yerdən də heç bir ev görsənmir. Yalnız bizim evin çıxışı görsənir. Bu necə cinayətkar oldu ki? Yəni o qədər mi belə siz dediyiniz kimi məharətlər cinayətkardırsa, bunun belə niyə addım atır ki? Və yenə də mən ev məsələsinə qayıdacağım. Adil bəy, ev məsələsinə qayıdacağım. Bilirsiniz, məni çox narahat edir bu məsələ. Mən gördüyümü həmişə demişəm və deyəcəm də. Mən sizin evdə 2 dəfə çəkiliş eləmişəm. Və hər ikisində, hətta sizinlə bir yerdə, sizin müşahidinizdən həmin otaqları gəzmişik.
aşağıda belə, yuxarıda kim gəlirsə, aşağı mərtəbədə həmin tavandan o ses eşidilir. Və sizdə də otaqlar kardon, nə deyirlər ona? Belə deyək. Kardon deyil, kardon. Panika deyil. Kardon divarlardır da. Kardon divarlardır. Aşağıda, aşağıda xanımlar danışır, bacınız danışır. Yuxarıda mən onun səsini çox aydın şəkildə eşidirəm. Baxın, sizin evin qapısının cəftəsi yoxdur. Sizin evin, o sizin deyəndəki atanızın, ananızın yaşadığı evin, yəni yuxarısı ümumiyyət özü noyabr ayı, çox soyuq idi. Biz bir dəfə yayda orada çəkilmişdik, bir dəfə də noyabrda qışda idi. Yəni noyabrda həqiqətən də orada dayanmaq olmurdu. Bu bir, ikincisi də kardon divarlardan. Bu 56 gündür, 46 gündür bu qız qalıb orada. Necə ola bilər ki? Özü də ki, maşallah olsun, qız biraz çevik qız da. Necə ola bilər ki? Necə ola bilər ki? Bu qız orada bir dənə, nə bilim, hərəkət eləməyib, qaçmağa cəhd etməyib. Bu necə ola bilər? Şəhriyar xanım, bax o şəkildən birinci şəkili izah edeyim, sonra mən dediyinizə yaxınlaşacağım. O şəkilin altdakı şəkildə pəncərələr var. Pəncərələrin o tərəfdə bizim meyvə otağımızdır. Sonra sağ tərəf, yuxarıki şəkilin sol tərəfdə görürsünüz yaşıl kravat var, yaşıl rəngli olan. Onun divardakı görürsünüz kardonda nəsə var, şey taxtda nəsə var. O, həmin gilən bizim aramızda qapı olub, qapı. Qapının örgüyü də olmayıb. Sadəcə qapının yerinə şkaf qoyulub, taxtadır. O yüzden buradan səs buradan da özü eşidilir. Aşağıdakı qapıda isə sanki bax orada kostyum var, görürsünüz kostyumları. Sağdakı aşağıki bax o şəkildə kostyum işarə eləyir. Bax o kostyum da şəxsən mənə məxsus olan 3 dənə kostyumdur. Mən o otaqda mən yaşayırdım yaydan yaya. Ancaq 15 gün, 10 gün yayda uşaqlarımı aparırdım, ailəmizlə qalırdıq. Yay üçündür, qış üçün qəti şəkildə qalmağa mümkün deyil orada. Həmin otaqdan da, qapıdan da bu tərəfə çıxan kimi dərhal kardondur. Bilirsiniz, gözü şahidi olmuşsa, orada Muradlı yaşayır. Bəli. Bəs sevilin ki, özü də şahid olmuşsunuz, Allah şahidisiniz ki, o tərəfdə Muradın otağına da səs eşidiləndə, aşağıda bizim kuxnamıza səs eşidiləndə səs eşidilir. Adi yüngül belə-belə səs gələndə səs eşidilir. Nəinki? Bəli. Nəsə deyim. Siz təsəvvür edin, istintaqçı Mura ilkini ora dindirir həmin otaqda. Özdə həmin otağa fikri versə görərsiz ki, həmin otaq darmadağın olur. Çünki 9-dan keçən gecə, bax bu 8-də çəkilmiş 8-ci günü ilkin həbs olunan 2 gün sonra, rəsmi həbs olunmayıb, qeyri-qanuni həbs olunan 2 gün sonra istintaqçılar tərəfindən çəkilmiş cinayət işincindən götürmüş fotoda biz 2-ci cilddə götürmüşük bu cildi. Bu yəni biz tərəf yuxarı böyüdün şəkil zəhmət olmasa, şəklin başına gör yazılara baxın. Bir dənə şəkil, biraz aşağı salın, yox yazılara baxın. Nömrəsinə baxın, Salih cinayət işi üzrə Süleyman Ülkin İbrahimoğlunun evindən olan axtarış zamanı 8-də bizim ev yoxlanıb, heç də tapılmayıb. Bax, bu da həmin axtarış zamanı çəkilən fotodur. Həmin evimizdəndir. Özü də həmin otağı çəkiblər. Təsəvvür eləyin görünə deməkdir bunlar. Və həmin yerdə də həmin kostyumlara deyəcəm, kostyum barəsində deyəcəm. Heç də dağılmayıb. 9-10 keçib, o keçən gecə bizə polis girir evimizə, polis rəisi 2 nəfər 3 nəfər zabitlə və oran darmadağın eləyir. İlkinin yerinə dindirmə videosunda görəcəksiniz ki, həmin kravatlar darmadağındır. Və siz təsəvvür eləyin ki, orada bir dənə işıq, biraz böyütsəz, yuxarıki şəkildə, üzr istəyirəm, bax sol tərəfdəki kravatın ayağında şunur da görəcəksiniz. O şunur papam gelib dekabrın axırında, orada vilka var, boşluqdur. Biraz da böyüdü, aşağı salsa görəcəksiniz. İndi qaranı baxın, görürsünüz, sol tərəfdə ağ kravatın ağ ayağı var. Görürsünüz, onun aşağısında biraz böyüdün şəkildə zəhmət olmasa, biraz böyüdün görəcəksiniz, biraz böyüksəz. Sol tərəfdə kravatın ayaq izində var orada. Yəni orada yuxarıki şəkildə kravatın ayağında tokun şeylər, şunurları var. Orada görsənir əməli başdı. Onu atam deyir dekabrda mən çıxmışam yuxarı. O toku ora qoşmuşam, dəzgahın tokudur. Orada mən heç kim görməmişəm. Mənim bacım oğlu Bakıdan Nicat Eminov deyir ki, mən 15 dekabr və 17 dekabr Nərmin deyir döyüşünə dövrə düşür həmin dövrdə. Mən evimizə getmişəm, kəndə toya getmişəm, sinif yollaşımı qoydum. Mən yuxarıki evə çıxdım, daima məxsus, yəni mənə məxsus kostyumları geyinmişəm. Qol da bir də zaman biraz qol uzundur, boy uzundur. Gödək olduğu üçün geyindim. Həmdə sündürdü. Bəli. Onun 15-ində geyindim, özdə bizə qonaqlar da gedib, onda sinif, onun iş yollaşına gedib. Biz onu geyindiyi barəsində, o ilkinin yerinə dindirmə videosunda kostyumları var. Həmçinin Nizatın da toyda iştirak elədiyi kostyumunu göstərmişik ki, bax eyni adam, eyni kostyumdur, həmin kostyumdur. Adam o ayın 15-17 dekabr evdə olub, deyir ki, mən orada heç kim görməmişəm. Yenə bunları məhkəmə araşdırmağa qoymam. Yəni o qədər ciddi faktlar var, o qədər ciddi faktlar var. Baxın, həmin otaq, baxın həmin çox gözəl yer açdınız. Bax, görürsüz, o qapıdır, görürsüz sallı, həmin yerdir. Qapıdır, qapıdan da orada taxta kitab rəflər var. O tərəf üçün əlini vursaq, tak-tak Muradın yaşadığı ev.
orada yaşayırlar. Və siz təsəvvür edin ki, orada rus dilində kitablardır, bilmir nə deyir rus dilində. Aşağısı da həmçinin qapı boya boy qapıdır da. Orada siz orada bir dənə söz deyim orada. İlkin ifadəsində deyir ki, İlkin deyir, mən Nərmin Quliyeva bura qoyanda əllərini bağladım. Sonra dilləndi, demir də danışır. Üstəlik sual verir, ayaqlarını bağladın mı? Deyir, yox bağlamadım. Demir ki, bir dəqiqə kişi, nə nağıl ol, sən nə ayaqlarını bağlamadın? Ne onda bu uşaq burada səs eləyəndə ayağını yerə vurmadı mı? Dilləndi. Cavab deyir. Dilləndi. Kəstum, dağdakı kəstum mənim kəstumlarım. Bunu incə 15 dekabr Nərmin itdiyi düşdürür, həmin otaqdan yiyib, geyinib gedib. Orada Nərmin Quliyeva olsaydı, onu incət onu görərdi. Valideynlərim görərdi. Ailə Süleyman əmin ailəsi işlərdi. Aşağıda bizə qohum əqraba gəlib işlərdi. Tələbələr işlərdi. Bacımın hazırlıq kursları var, tələbələr işlərdi. Necə oldu ki, hər bax o toku görəcəksiniz. Fransa həmin toku göstərmək istəyirəm arxada. Biraz Fransa mən o toku göstərəcəm sizə ki. Həmin tok yerdə şu baxın rozetka qoşulub. Görürsüz ağ rozetka. Müstəntiqin solundakı rozetka var. Bax ora tok qoşulub. Və tok şunurlardı orada təsəvvür edin. Bu necə cin bu qız orada saxladı ki, şunur ilə ömrü boyu orada qaldı. Bax, yox maraqlıdır ki, ayağını bağlamayıb. Əgər qızım orada saxlayırsa ayağını bağlayardı da. Necə olur ki, ayağını bağlayır? Aşağıdan gələn şunura, bir də kravatlara baxın, hamısı darmadağın olub. 9-10-a keçən gecə bizim evə giriblər, bax o şunurlar, aşağıdan gələn tokun şunurudur, inan Allah, aşağıdan tok gəlir və dəzgahın şunurudur. Yəni ilkin orada 47 gün qız saxladı və şunur orada qaldı, ayağın altında oca keçdi, bu oca keçdi, gündə ora çıxdı, hər şey, bu onu tərpətmədi orada qaldı elə. Həmçinin kravatları deyirəm, kravatda gör, 8-də bizim evin videosu çəkilir, kravatlar normaldır. Onda gəlirlər ilkin yerə dindirməsində, kravatlar darmadağındır. Bunların hamısı təşkil olunmuş işlərdir, hamısı. Və məsələ də burasındadır ki, Adil bəy, sizin o ailə evdə, aşağı-yuxarı evdə ailə var, ata yaşayır, ana yaşayır, Kəmalə İlhamə xanım o evə gəlir, orada uşaqlar, tələbə hazır, abituriyent hazırlayır, bildiyim qədər. Bəli, ağır cinayətlər həkimi nə desə yaxşıdır. Nə yasa hökm də yaxşıdır. Güya biz ilkinin, güyədən də biz qohumları əlbəttə ki, ilkinin qohumları olduğu üçün biz, yəni bizim valideynlərimiz, qohumlarımız, qonşular hamısı ilkin əleyhinə ifadə verməmək üçün deyirlər. Bu faktları göstərir. Kəstum faktdır. Tok faktdır. İlkinin İmrad Nicatın kəstumla bağlı faktdır. Otaqlardan səs getməyi müstəntiqlər özü onu yoxlayıb. Rus dilində danışıqlar, biri Muradın otağından bizim bir otaqdan faktdır. Aşağıda kuxnamıza səs gedir faktdır. Bunları niyə gizlədə bilirsən? Bu qədər gizlətmək olmaz axı. Gəlin mən sizə nəyi demək istəyirəm? Bir dənə zəhmət olmasa Xoşqədəm xanımın verilişində 30-cu saniyədən sonra Nərmin Quliyevanın xəstə olmasından bağlı səsləndirilən fikirlərə baxın. Heç bir müstəntiq onu araşdırmır. Niyə araşdırmır? Bu ciddi şübhədir axı. Sən məqsədli şəkildə uşağı icazə aldırmırsan. Əgər xəstə olubsa, indi də deyirsə xəstə deyildi. Onu niyə araşdırmırsan? Gəlin qulaq asan zəhmət olmasa o şeyə. Xoşqədəm xanımın verilişində həmin sizə qulaq asın zəhmət olmasa. Mən də qutquyu verdim, cığalıyı gətirənə qədər getmişdi. Yox. Bacı ilə yaxındın qızım? Hə. Söhbət eləyirdin. Böyük bacısıdır o, Nərmin Quliyeva. Dərsi bərabər oxuyurduz, oynuyurduz. Dərsini sən oynuyordun. Necə oxuyurdu bacı? Orta çox elə yaxşı oxuyurdu. Son dövrlərdə necə idi bacının belə durumu? Elə həmənki kimi. Yaxşı, məktəbdən niyə icazə almaq istəyib? Həmən günü ağlayıb. Ona həmən günü balaca bacım da ağrıyırdı, o da ağrıyırdı. Mamam dedi ağrımaq yox, ay ağlayırdı, göz yaşı tökürdü. Onu bilmirəm, amma mənə icazə verdi. İcazə alası idi, amma ağladığını mən bilmədim. Ağrıyırdı. Harası ağrıyırdı? Qrip olmuşdu, öyüsürürdü belə. Bax, xəstə adamı necə göndərirlər? Qulaqsın, qulaqsın. Deyərdi, onda da getmək istəmirəm, xəstəyəm. Sizin dediyiniz üçün. İtiraz eləmədi. Balaca qızım da ağrıyırdı, bu da ağrıyırdı. Fikir verin. Dedi, yaxşı. Dedim, onda ikiniz də bir gələrsiniz. Dedi, ay mama, mən onu gözləmirəm, ağrıyıram, ayaq şey eləyirəm. Ayandırın, ayaq da şey eləyirəm. Mən bəzələ buraya gələcəm. Onu mən demişdim. Demişdim ki, icazə alar, evə gələr. Baxın, Danlı qulaqsa, Danlı da xahiş edin, biraz qulaqsaz. Atası dərhal işləyənləri, heç bunları danışmadınız. Müəllim, elə orada məsafə yoxdur. Bax, yani söhbət dəyişir, məsafə yoxdur. Heç bir kilometr məsafə yoxdur. Dünən mənə bunları deməmişdir. Dünən mənə bunları deməmişdir. Nərmin Şərif qız axtarılır, diqqətlə bu şəkilə baxın. 10 yaşlı bu qızımı. Təsəvvür edin ki, böyük bacısı asır xəstəliyini. Və Şərifin ifadələri də var ki, evə Nərmin Quliyeva tez gəlib, bir saat. Axı bu cinayət işi Nərmin tən günü baş verib. Bunlar, mən demirəm, bundan bağlı əlaqəsi ola bilərmi, ola bilməzmi? Amma şübhə doğurur artıq. Şübhə doğurur. Məsələ burasındadır ki, Adil bəy,
Əgər sən axşam, o həmin ciyər axşamına gedəcəydinsə, nə məcburdur, nə lazım idi ki, sən qızı, özə xəstə qızı göndərəsən, soyuq hava, qış havası, kənd yeri göndərəsən, sən gödəkçəni gətir. Tamamilə haqlısınız, Nərmin, qoyun orasına deyim, Nərmin Quliyevanın böyük bacısını göndərəndən sonra ki, orada doğru deyil, ondan sonra Şərif Quliyev özü həmin Nərmin Quliyevanı göndərdiyi evə gedib, oradan ciyər axşamına getdilər. İndi məsələ çox haqlısınız ki, nə hansı tutqa ilə gedib, necə gedib, nə tərk edib, bu da istintaq bunu da araşdırmır, araşmaq niyyətində də deyil. Məsələ ondadır ki, uşaq xəstə idimi, maraqlı orasında, xəstə idimi, nə üçün cəza? Xəstə idimi, xəstə deyildimi? Bax, xəstə idisə, niyə göndərilirdi? Xəstə deyildisə, niyə xəstəliyə adına cəza alınmışdı? Bu sualım həm də, yaxşı, uşağın böyük qızını niyə göndərmişdin? Nədən narahat olmuşdun, nədən qorxmuşdun, Nərmin Quliyevan başına bir iş gələcəyindən mi qorxmuşdun, nəsə eşitmişdinmi, nədir sənə narahat edən, bunların heç bir sual yoxdur, heç bir sual yoxdur və araşdırılmır. Və çox təəssüflər olsun ki, burada da çox ciddi məsələlər var. Ümid edirəm ki, İlkin öz demiş ki, yəni İlkin öz də çıxışda dedi ki, mən əminəm ki, bizim dövlətimizdə mənim öz bəraətimi alacam. Alacam ümumiyyətlə, amma inşallah ki, bu inşallah baş verəcək, çünki hər şey faktlar ortadadır, amma yaxşı olar ki, öz dövlətimizdə bu baş versin. Amma çox təəssüflər olsun ki, bu bizdə hələ ki gizlədə-gizlədə geyirlər. Mən bir şey də deyim sizə, orada bir göndərdiyim şeylərdən, qan qrupundan bağlı və yaxud Mürsəlim əlim toxundu, mən sənətləri, faktlı sənətlərlə bağlı göstərirəm. Baxın, 4-cü qrupdan bağlı Nərmin Quliyevanın şəxsiyyət vəsiqəsi var. Şəxsiyyət vəsiqəsi budur. Bu xəstəxanadan aldığım zarar, görürsünüz xətt çəkmiş altında, 4-cü qrup, qırmızı xəttin üstündə qız, Şərif qızının qan qrupu 4-cü qrupdur. Bu, xəstəxanadan aldığımız arayışdır 2020-ci ildə. 2020-ci ildə yazın 08-09-2020-ci ildə aldığımız arayışdır. Keçək indi ikinci dəfə o başqa şeyə. Bu da vəsiqəsidir. Baxın, 4-cü qrup. 2 dənə qırmızı xəttin arasında aşağıda qan qrupu 4-cü qrup Nərmin Quliyev də yuxarıda yazılıb. Nərmin Quliyevan cinayət üçün 1-ci ildə olan vəsiqəsidir. Yaxşı, sonra orada arayış var. İndi sonrakı istintaq materiallarının içində sənədlər var. Baxın, orada görəcəksiniz ki, onun qan qrupu 2-ci qrup göstərilir. Axı, 2-ci qrupdursa bunun qan qrupu. Necə olur ki, bunu, baxın, böyüdüm burada, baxın. Nərmin Quliyevanın qan qrupu 2-ci qrupdur. Axı, Nərmin Quliyevanın qan qrupu 2-ci qrup deyil, axı. Çox maraqlıdır. Yəni, o sənətləri də bunlar görürlər. Baxın, bu ekspert, bax, başa düşə bilmirəm, bu 2-ci qrupdursa, axı, Nərmin Quliyevanın qan qrupunun 2-ci qrupu olduğunu sən 24 yanvarda analiz eləmişsən, hələ DNK də eləməmişsən. Atası da ki, ifadəsi var, xayiş eləm atasının ifadəsi orada göstərsəz, görərsiniz ki... Üstəlik də şəxsiyyət vəsiqəsinin üstündə də 4-cü qrup yazılır. Bəli, 11-in yanvarda bu deyil. Bunu deyəcəm sizə, bu Şərif Quliyevin ərizələridir, 2 dənə ərizəsi var. Bax, biri bu, biri də obisi. Biri kiril nədən, biri latinca yazılıb. Biri kiril, biri də obisi əlifbasında. Bunlar özü yazdığı da, özü də məhkəmə dedik ki, bizə məktubları, baxın bu məktub, buraxın. Göy xəttin arasında yazılıb, baxın. Donda, bax, növbəti gün, axırdan üçüncü sətri oxuyuram. Növbəti gün Dondar kafesinin yanında, Nazimin evinin arxasında, qızın Nərminin meydi mənə baxış keçirildi və həmin meydin üzərində olan paltarlardan və ayaqqablarından və dişlərindən tanıdım. Nərmin Quliyev öz qızı olduğunu tanıdım. Bu, onun açıq-açıq görsənir ki, ifadəsi var 11 yanvarda Nərmin Quliyevə tapmayan, yəni meyid tapılandan 5 gün sonra olan ifadəsidir. Bu, onu göstərir ki, adam sifətindən deyil, aşağıda Şərif Quliyev var, ifadəsi var, görsün onu. Adam uşağı paltarlarından, əlamətlərindən tanıyıb. Amma sonra nə deyir? Sifətindən tanıdım. Çünki meydin o meydin olmadığını göstərən faktlar ortaya çıxanda deyir, mən sifətindən tanımışam. Artıq Şərif Quliyev açıq şəkildə yalan danışır. Çünki özü həm deyir ki, özü deyir ki, mən paltarından tanımışam, orada deyir sifətindən tanımışam. Buradan yuxarısı yanmamışdı. Bunlar bir daha onu göstərir ki, artıq bu məktub. Bu da Nərmin Quliyevagilin evlərindən tapılan gündəlikdir. Orada yazılıb ki, atam mən ofisik bazılarım kimi çox istəmir, mənə qışqırır azıqlar, o çıxır bazılarım çox istəyir. Orada edam zad belə bir şeylər yazılır. Bununla bağlı indi araşdırma da ciddi getmir. Burada bir məsələdir. Yəni bilirsiniz Adi bunu. Bəli. Adi bəy, üzr istəyirəm. Xatırladım ki, deməli, hələ məhkəmə prosesi təzə başlayan zaman o vaxtı belə bir fikirdə söylənildi ki, Nərminin bir xatirə dəftəri, nəsə belə bir dəftəri var idi. Onun üçün yazılmış yazıydı, bəli. Qeydlər yazıldı. O dəftər istintaq işinə əlavə olunmadı. Biz onu istədik də, birinci instansiya Ağır Cinayətlər Məhkəməsinin hakimindən də tələb elədik, göstərmədi. Bir çox materiallar tədqiq olunmadı, o materialların biri də oydu. Yəni, o ciddi gizlədildi, amma çox bir yaxşı hal oldu ki, yəni bəyək o məktub var idi, görürsünüz, evində axtarış var idi, o əl yazma ilə var idi onu. Orada Nərmin Quliyevanın həmin polis zabiti əl yazma yazıb birinci, ikinci səhifədə. Orada göstərib ki, Nərmin Quliyevanın o sözlərini, o
gündəlikdən çıxaran sözlərini əllərinlə yazıb orada. Gündəlik yoxa çıxdı. Gündəlik nə tədqiq olunmadı, nə göstərilmədi, yoxa çıxdı. O ümumiyyətlə bilmədi necə oldusa, amma onun yazdığı baş leytenantım var, onun yazdığı sözlər var ki, atam məni çox istəmir, digər bazıları məndən çox istəyir. Sonra mən orada yazılıb ki, sənə görə gəldim, məni unut, edam. Və bu şeylər o gündəlikdən yazılan sözlərdir. Amma yəni, kimə ünvanlanır o sözlər, o bəlli olmadı. Bilirsiniz, görürsünüz, o zabit kimdirsə, sağ olsun, o da narahat olub bundan bağlı. Və yazıb qeydlərini aparıb ki, evindən belə gündəlik tapdım. Gündəlik isə bunlar yazılıb, şübhəlidir bunlar. Və onun sonra gündəlik yuxa çıxarılır. Hətta sizə bir faktı deyim, onların evlərində Nərmin Quliyevdən günün sabahsı günü yoxlama aparılıb, ara yoxlama. İndi yoxlamanın nəticəsi olaraq orada iştirak edən hal şahidləri olub, Gündüz Əliyev və Rüstəm Süleymanov. Hər ikisi orada yoxlama aktında iştirak ediblər, qonşu olduqları üçün, biri kəndin sakinidir. Və onların evlərindən, evlərin arxa tərəfindən, kanal var, kanalın qırağının evlərin arxa tərəfindən. Qız uşağına məxsus alt paltar tapıb və qanlı paltar olub. Və bunu təsəvvür edin ki, gətirib ortaya çıxardıqlar, polis rəisi şahid deyil ki, məhkəmədə polis rəisi gəldi, dedi ki, bu qızın anasının qızından soruşaq görək onundurmu? O deyib, mənim deyil, o da yoxa çıxarılıb. Bəlkə onundur, bəlkə onun bildiyi bir şey var, demək istəmir, gizlətmək istəyir. Yəni, polis rəisi bu niyə addım atsın, niyə o material gizlədilsin oradan? Və siz təsəvvür edin, həmin hal şahidləri sonra dəyişdirilib, yox, həmin hal şahidlərin adları çıxarılıb, bunlara deyiblər, gedin evinizə, gecdir, sonra gətirib sizə imza atarıq. Orada başqa iki nəfər hal şahidləri olub və onlara imza atdırılıb. Həmin hal şahidləri ər-arvad olubdur, biri İlahə, bir də ki, adı nədir, adına, Aslan və İlahə. Və bunlar ər-arvaddır. Həmin adamlar da biz getmişik, deyir, biz orada iştirak eləməmişik. Görünən odur ki, həmin hal şahidləri gələcək üçün işin içində salmırlar ki, gələcəkdə bunlar deyə bilər ki, qırmızı qızqanını alt paltar tapıb. Amma məhkəmədə gəldi bunları, hakim bunu bilmirdi, eşitdi. Eşitdəndən sonra digər hal şahidlərini o adları saxtalıqla orada keçən hal şahidlərini dəvət eləmədi hakim. Axı sən cinayət işi araşdırırsan, ciddi məsələlərdə. Sən bir çox detalları araşdırmaqdan gizlədirsən, qaçırsan. Ümumiyyətlə belə deyim də, məhkəmə nələri araşdırmadı, mən sizə deyim. Bir çox şeylərdən yadında qalanlar sizə deyim. Baxın, bir axı danışdım, mən qeydlər aparırdım. Zahir Baxşəliyevin bir axı sizə göstərdiyim verilişi araşdırmaq istəmədi. Hansı ki, öz hökmündə yazıb ki, ilkin ayın 10-da hardan bilirdi ki, qızın başına zərbə dəyib, deyir onun başına bir daş vurub və ona görə güman edib ki, ilkin cinayətkardır. Ay, bu faktın yox, sən gümanla onun ilkin bilmədiyi üçün ayın 10-da. Ay, Allah sənin evini bilmirəm, Allah bildi kimi eləsin səni. Sən necə ola bilər ki, sən ayın 8-də Zahir Baxşəliyev aləmə car çəkib onun başına dəyən zərbələri göstərib. İki gün sonra ilkin bunu bilməyəcək. Polis şöbəsində, dəhlizin yanındadır. İlkin də deyir məhkəmədə, mən polis şöbəsində zaten artıq orada aləm deyir ki, başına zərbə dəyib. Bu 4 gün oldu, gecə gündüz saplayıb da orada. Bunu yəni ifadə verən ilkin bilməyəcək, başına zərbə var. Yəni bunu heç kim ekspertləyə çıxmadığına görə, belə ki bunu hardan bilirdi? Bunu məhkəmə tədqiq etmədi. Biz də dedik ki, ay hakim, bax bunu istintaqlar, silah belə yazıbdı. Bu düzgün deyil də, bu saxtalıqdır, bu özdə gəni ilə yazıbdır. Digər tərəfdən, Şirzad Əsgərovun dindirilməsini tələb elədik. Çox ciddi, məsələn, bilirsiniz, ilkin video çəkib. İlkin meyit tapılarkən video çəkilib. Murad da polisdə işləyib, o da deyib, çəkin, istintaqa lazım olar. Yəni, bu da orada ciddi şəkildə, ilkin deyir, orada ayaq izləri var. Orada ətrafda ayaq izləri var. Bunu gizlətdilər. Həmin video məhkəmə təqdim etməsinə qoymadılar. Və o da deyir, orada ayaq izləri var. O ayaq izləri var orada, fakt ayaq izləri varsa, cinayətkar odur da. Kimsə ora əlaqəsi olan, və ilkin videoda deyir ki, biz yaxın durmamışıq, 4 metrdən yaxın durmamışıq. Deməli, orada kimsə cinayətlə əlaqəsi olan şəxsdir. Niyə bunu dərhal Nərmin itəndən sonra, birimdən sonra it gətirirsən, ona dərhal it gətirmədin? Ya heç olmasa ayaq izlərini tədqiq eləmədin və dərhal meyit götürəndən sonra polis rəisində Şirzad Əsgərov və polis Nərmin Quliyevanın atasının iştirakı ilə ora qaldılar, alt üst olur. Axı niyə? Səbəb nədir? Bunların araşdırmasından bağlı faktlar ortaya qoyulur və bundan bağlı heç bir araşdırma götürülmür. Bilirsiniz, ondan sonra Vüqar Hüseynov var orada, Murad zəng eləyib deyib ki, mən Kürdəmir rayonundayım, polis kaptanıdır. O çox bizə çox əziyyət verdi, çox. Yəni doğrudan da mən onunla özümlə şəxsən görüşdüm, onun davranışları mənə çox şübhəli gəlirdi şəxsən özümə də. Və biz də onun ümumiyyətlə müzakirə edik ki, həmin şəxsin anten dairələri çıxarılsın ki, bu həqiqətən Bakı yolundadır. Dedi, Bakı yolundayım, Gəncədən ki, Dəli Məmməddəyəm ifadəsi var. Onu məhkəmə araşdırmadı. Hətta prokuror dedi ki, ola bilsin ki, başqa yerdə ola bilər, buna görə araşdırmadı. Axı, meyit tapılıb, kənddə meyit tapılıb, böyük bir hadisə baş verib. Bu da deyir, ay Murad, mən Bakıya gedirəm. Biz şübhə elədik, onunla bağlı dedik ki, bunu anten dairəsi yoxlasın, yoxlamadılar. Məhkəmə onu təmin eləmədi. Bu ciddi məsələlərdən biridir. Sonra Azər Məmmədov var, gecə bizim evə girərkən Murada zəng edib, həmin dövr Murad
polis dəyişdirdi, polis kaptanı idi. Onun evə girməsini təsdiq edən anten dairəsi var, İmurada zəngi var 4-də. Dedi zəng eləməmişim, gəlməmişim ora. O bilmirdi ki, materialların içində telefon dairəsi var, onun zəngi də var və fakt da var, orada düşübdü. Onu məhkəmə göstərdi ki, bu adam görürsüz ifadəsini düzgün vermədi. Çünki bu adam ayın 9-10 keçən gecə saat 4-də Murada zəng edib və anten dairəsi də bizim kəndi göstərir. Məhkəmə onu araşdırmalı. Yəni o qədər ciddi faktlar var ki, sümük, meyitdən sümük gətirilir, kəsilib 10 sm. Bununla bağlı araşdırma istədiyi araşdırılmalı. Bilirsiniz, o qədər ciddi faktlar var ki, o qədər. Məhkəmə ümumiyyətlə bunların heç birini araşdırmaqdan imtina elədi. Bu təmin eləmədi. Bax, belə şeylər var, Sualə xanım, o qədər ciddi məsələlər var. İnan Allaha, ilkinin bu cinayəti etmədiyinə dair o qədər faktlar var ki, etmədiyinə dair. Hətta bu cinayət ikincisində əslində normal bir istintaqçı, yəni həqiqətən də ədaləti ortaya çıxartmaq istəyən istintaqçı, artılan şahid ifadələri var, Fazil Vəliyevin ifadəsi var ki, onun ifadəsindən polisin əsas şahid kimi göstərdiyi 6 rəqbər onun verdiyi ifadənin düzgün olmadığını ortaya çıxardan Fazil Vəliyev var, ifadə verir cinayət ikincisində. Bunu araşdırmadı. Hətta hakim orada özü də mənə dedi ki, narahat olma, çağırarıq özünü. Çağırmasaq da ifadəsini səsləndirərik. Amma 2 il məhkəmə getdi. Bizim gözümüzdən pərdə astılar. Ciddi faktları göz sona saxlayıblar ki, həll edəcəklər. Onları araşmaqdan imtina etdilər, gizlətdilər. Yəni, mən sizə deyim, Allahın da olsun, insanlar elə bilir ki, məhkəmə gedəndə vəkillərin mübarizəsi, uzun istiqrarlı mübarizəsi və deyim, bir çox məsələləri açdıq ortaya qoyduq və başqa da O qədər asılmayan detallar qaldı ortada, o qədər asılmayan. Və bunu tədqiq eləməkdən boyun qaçırdılar. Və bu, təsəvvür edin ki, işi olunduqca daha da biabrəs vəziyyət düşürdü. Onu çoxun qarşısına aldılar ki, daha da işi olunmasın məsələ. Amma onu bir çoxun biz səsləndirmişik. Dediyim kimi, amma çox təəssüflər olsun ki, heç cinayət içində olan materialları belə araşdırmağa göstərmək istəmirlər. Bu günləri apellyasiya məhkəməsindən bağlı, mən sizə deyim, niyə Mursəl müəllim deyil, bizim inamımız niyə yoxdur? Ona görə yoxdur ki, bugünkü apellyasiya məhkəməsinin hakimi Teyyib Muxtarov o vaxtı ilk həbs olunan gündən 23-ü apellyasiya məhkəməsi yanvarın 23-ündə Bakı şəhərində, onu Bakı şəhərində gətmişlər yanvarın 12-sində, onda artıq işgəncə vermişlər, boynuna qoyurlar, 11-də məhkəməsi oldu, 11 axşamı 12-sində gəlib Kürdaxanı gəlmişdi. Və apellyasiya məhkəməsinə verdik və vəkillərimiz ilkindən heç biri görüşməmişdi və heç mən ümumiyyətlə 6 aydan sonra görüşdüm ilkindən, bizi ailə üzvlərini görüşməyə qoymadılar. Və məhkəmə zalında ilkinin bədəndə işgəncə izlərini göstərdilər ki, bax, ilkin bədəndə işgəncə izləri var. Həmin izləri həmin hakim gördü özü, öz gözümlə gördü. Məhkəmə qərarına da düşübdü. Vəkillərin orada ilkin bədəndə işgəncə izlərindən bağlı, araşdırmasından bağlı. Və bu günləri bir çox vəsadətlər verdik və o vəsadətlər istintaqla getməsini hələ baxılmamış saydılar və keçən məhkəmədə qismən baxılmış saydılar. Siz təsəvvür edin ki, o işgəncə izlərinlə bağlı soru göndərirlər ki, ilkinə işgəncə olur. Siz necə ədalətdən danışaq ki, bugünləri biz ilkini işgəncə izlərini öz gözünlə görən hakim ciddi faktları qoyu bıraq da ilkin işgəncə izlə bağlı araşdırma istəyir. Biz kimi inandırmağa çalışırıq? Biz məhkəmə ədalətli ölkə, ədalətli məhkəmədə məhkəməni inandırmağa çalışır hamı. Vəkillər də, müstəntiqlər də. Amma məhkəmə öz gözünlə görməyinə, gördüyünə inanmaq istəmir. Məhkəmə sənəd istəyir ki, mənə sənəd verin ki, ilkin bədəndə işgəncəsi yox. Bu ədalətdən danışa bilmərik. Mən onları Allaha həval edirik Ramazan ayında. Çünki bu boyda böyük cinayət var burada ortada. İlkinin bu dünyada əziyyət çəkir, onun yaxınları əziyyət çəkir. Nərmin Quliyeva ən böyük zülmü və işgəncəni biz bilmirik, bəlkə də ölübmü, qalıb, amma hər bir halda onun, belə deyim, bugünkü də həyatda yoxdursa, varsa, bilmirəm, fakt işgəncə verir ona, yoxdur burada. Və bunun, belə deyim də, onun başına gələnlərlə bağlı gizlədilməsi, əgər tapılan meyit Nərmin Quliyevadırsa, bu dəhşətli faciədir. Onun başına kimlər işgəncə gətiribsə artıq, bunun gizlədilməsinə xidmət göstərmək Allaha həval edir. Yəni, Allahdan həmin insanlara öz gücünü göstərməsini diləyirik və o gücü də bizə göstərməsini istəyirik, diləyirik. Bu qədər, yəni bizim başqa gücümüz yoxdur. Bizim sadəcə gücümüz istəyirik ki, bu həqiqətlər cənab prezident çıxsın. Yoxsa digər halda cənab prezidentin ətrafında da bu cinayət işinin açılmasını istəməyənlər çoxdur. Çünki vaxtilə cənab prezidentə məlumat verənlər də bir çox şəxslər var ki, cinayətlə bağlı, ilkin həbsinlə bağlı məlumat verdilər ki, cinayətkar tapdı. Bugün onlar istəsələr belə ilkinin azadlığını istəmirlər. Çünki onlar üçün çox çətin proses olacaq. Ona görə biz istəyirik bizim məsələlərimizi cənab prezident ətrafında tapan kimlər varsa, Mehriban xanım Əliyevanı rica edirik ki, onun ətrafında ona sadiq, ona həqiqətən də belə deyim, ona sadiq olan insanlardan varsa, onlar getsin həqiqəti çatdırsınlar ki,
11 yaşlı kadının, kızın hüquqları qorunsun, əsl cinayətkar tapılsın, onun cinayəti örtbasdırıq olunmasın, günahsız bir insan onun yerinə həbs olunmasın, yəni dövlətimiz də sarsılmasın. Çünki mərhum Heydər Əliyev də demişdi vaxtilə ki, dövlət kişidən sarsılar, bir cinayətkar azadlıqda qalanda, bir də günahsız insan cəza çəkəndə. Bugün bunun hər ikisi bu cinayət içində baş verir. Mən rica edirəm cənab prezidentin ətrafında olan, ona sadiq olan insanlar. Və bu cinayətlə bağlı həqiqəti çatdırılsa, əminəm ki, ədalət öz yerini tapacaq. Sadəcə bu günləri, əlbəttə ki, bəzi vəzifəli şəxslərə deyirlər ki, bizə də məlumat gəlir. Cinayətkar ilkindir, o eləyibdir, yəni bizim əlimizdə güman eləyiblər də, yəni adi-adi bu xəstədir, problemi var. Bu xəstədirsə, həkimlər rəy verir, bunun xəstəliyi yoxdur. Bu xəstədirsə, necə oldu 47 gün bu qızı evində saxladı? Bu xəstəsi necə oldu məhkəmədə çox məntiqli, səlis danışır? Yəni bu necə həkim rəy verir birincisi? Bu xəstədirsə niyə həbs eləmişsən? Xəstədirsə bu artıq xəstədir də belə çıxır. Bir qızı evladlığa götürmək istəyən insan onlar ilk dəfə elə düşüncə yaratmışlar. Xəstəliyin adından bunu xəstə kimi qələmə versin və cinayətin motivini də bunu qoymuşlar ki, bu cür insanı sən onları necə həbs eləyə bilərsən? Özün öz yanaşmana zidd gəlirsən axı. Deməli, sən doğrudan ilkin azadlığını istəmirsən və bilirsən ki, cinayətkarı bunu buraxmaq o sizə baha başa tutacaq. Və bu günləri cinayətin motivi belə həqiqətə uyğun deyil. Necə ola bilər ki, bir belə deyim, həkim rəy verir ki, sağlam insandır. Özünü məhkəmədə görmüsünüz, çıxışları var. Belə bir insan 11 yaşlı qızı necə evlatlığa götürmək istəyir? Hansı düşüncə ilə? Yəni bunu anlamırmı ki, 11 yaşlı qızı evlatlığa götürmək olmaz? Adil bəy, mən bir məsələni diqqətinizə çatdırım ki, mən yenə də xatırladıram, məhkəmə proseslərində media nümayəndəsi olaraq mütəmadi şəkildə bacardığım qədər iştirak etmişəm. Və hər məhkəmə prosesində ilkin, yəni söz verilir ilkinə, ilkin hansısa bir şahid gətirilirsə ona o qədər təmkinlə, aranla, çox savadlı şəkildə, çox aydın şəkildə və elə bir detalları əhatə edəcək suallar verir ki, istər-istəməz şahid doğru danışa bilmirsə, onda böyük bir aqressiya yaranır. Onun özünü özündən çıxardır. Halbuki, ilkin çox təmkinlə o sualı verir. Yəni, insan çox savadlı adamdır, universitet bitirib, özü də informatika mühəndisidir, IT mühəndisidir. Yəni, adam bu qədər böyük bir nailiyyətləri olan, bir çox, deməli, Türkiyədə, Rusiyada belə mühəndis kimi işləyib. Yəni, bu qədər nailiyyəti olan insan və özü də çox, ümumiyyətlə, bildiyim qədər çox utancaq, çox həddən ziyadə yəni bu cür adam birdən-birə 46 gün evində saxlasın, ayağını bağlamasın, o cür cəhdəsi olmayan, o cür kardon divarlarda yəni cəmiyyəti aldatmaq olmaz. Bilirsiniz, mən sizə bir faktor deyim sizə. Elə bu məsələni də deyim sizə. İlkin Süleymanovun ifadəsində göstərir ki, mən deməli 15:30-da qız Nərmin Quliyeva gəlib buradan keçərkən kitab adından dedim ki, sənə kitab verim, qız gəldi. Amma bayaq bacısı nə deyirdi? Dərsi yaxşı oxumurdu. Dərsi yaxşı oxumayan və axşam atası onu ciyər axşamına aparmalıdır. Ciyər axşamına getmək istəyən qız kitab dalından gələrmi sizcə? Maraqlı deyil mi kitab? Yəni, bilirsiniz, həm də ki, burada bir məsələ var. Bugün məlum olur ki, cinayət işinçində məlum olur ki, qız 16-10 radələrində əmsi Lətifgilin evin qabağında olurdu. 16-10 radələrində. Arifgildən çıxıb, Lətifgilə girərkən onu görüblər ki, məktəbli, o öz qohumlar olur. Və bunun da faktlarla subut olub, məktəbli uşaqlar 16-10 olurdu məktəbdən çıxıb. Bu ifadələr üstə düşmür artıq. İlkin deyir ki, hansı cinayət işinçində o videosunda göstərir ki, mən apardım məşğul otağına. Həmin məşğul otağında 15:30-dan 17:00-a qədər 2 dənə məktəbli uşaq, mənim bacımın dərs məşğula keçirilir orada. Uşaqlar olubdur. Çünki Nərmin Qulevora girəndə görmədilər mi onları yəni? Bu faktları gizlətməyə çalışırlar. Bu günləri ilkin məhkəmədə, bugün keçən məhkəmədə danışdı, hakimə dedi ki, mən o videonu çəkdim, orada çəkəndə, yəni mən artıq məhkəmə sual verir ki, niyə görə sən danışa-danışa çəkirsən? Dedi ki, mən çünki qonşulara məlumat verəndə prosesin necə olduğunu izah eləyə bilməmişdim. Elə çəkəcək gözümdən asılı olmadı. Dedim ki, mən qapıdan çölə çıxdım, çıxıb çəkməyə və burada yanğın gördüm, yaxınlaşdım. Ona görə çəkirəm ki, vəziyyətdə onu, mən ümumiyyətlə özümdən danışırdım bunları.
Baxın, bilirsiniz, orada nəyi demək istəyirəm? Baxın, meyit boksör vəziyyətinə düşüb. Ekspert rəy verir ki, boksör vəziyyətinə düşməsi yanmağın əlamətindən asılıdır. 5 dəqiqə 49 saniyə gündürlər. İstindakçılar qərarə gəlir ki, 5 dəqiqə 49 saniyə müddətindədir. Yani. Amma ekspert deyir ki, yəni boksör vəziyyətinə düşməsi onun güclü sürətdə yanmasının əlamətidir. Və bizim xarici mütəxəssisin aldığımız rəyə deyir ki, bu 5 dəqiqə 49 saniyə müddətində boksör vəziyyətinə düşə bilməz. Deməli, ilkində deyir ki, yoldaş məhkəmə, mənim çəkdiyim video 19:38-39-dadır yəni. İstindakın qənaətinə görə də meyit 5 dəqiqə 49 saniyə müddətində yanıb. Mən o videonu 2 dəfə çəkdim, 2 dəfə video çəkib. 57 saniyə biri, 40 nə qədər saniyə biri. Yəni mən arasındakı məsafənin vaxtlar var. Yəni belə çıxıb birinci video çəkəndə istindakın qənaətinə görə gəlsək 2 dəqiqə ondan qabaq meyit yanmağa başlayıb. Bu da meyidin yəni boksör üstə düşməsinə görə həmin vaxt təmin edə bilməz, mümkün deyil. Hakim deyir ki, saxla lazımdır, onu saxla, danışma. Yəni biz hansı ərazidən danışırıq, hansı belə deyim, nədən danışırıq? Biz mən gördüyüm odur ki, məhkəmə sistemi prokurorluq nə deyirsə ona razılaşıb artıq və artıq ilkinin həbsinlə bağlı apellyasiya məhkəməsinin ədalətli qərar verəcəyinə biz artıq konkret olaraq şübhə edirik. Konkret olaraq bağlı. Ona görə biz onu deyir bizə. Biz Adil bəy artıq saat yarımdır bu mövzunu məhz Muğam TV izləyiciləri üçün bacardığımız qədər sizinlə Vəkil Murtuza müəllimlə bir yerdə bunu müzakirə etdik. Sağ olsun Vəkil də öz açıqlamalarını bildirdi. Çünki bu məsələ heç də cəmiyyətdə gündəmdən düşməyən mövzudur. Niyə? Çünki hamı bilir. İndi çox insanlar bilir ki, İlkin Süleymanovun burada günahı var ya yox. Məhz elə bu baxımdan da biz növbəti efirlərdə nə zamansa inanıram ki, biz İlkin Süleymanovun azadlıqda olma xəbərini deyəcəyik. Mən həmişə bu sözü, bu fikri çox sevmişəm. İnanın ki, çox da istəyərdim ki, Azərbaycanda bu fikir həmişə reallaşsın. Şah qanun deyil, qanun şah olmalıdır. Və elə bu fikirlə də biz, dəyərli izləyicilərimiz, biz sizə təşəkkür edirik. Muğam TV-nin ailə izləyiciləri, biz sizə təşəkkür edirik ki, vaxtınızı, saat yarım vaxtınızı bizə ayırdınız, bizim efirə ayırdınız və bizi dinlədiniz. Çox maraqlı rəylər də yazıblar, siz özünüz də görürsünüz. Və yazan rəylərin hər birinə yazan şəxsə öz minnətdarlığımızı bildiririk. Bax kəsiklər biz onları oxuya bilmirik. Amma inanın ki, mən sizə təşəkkür edirəm. Adil bəy, sizə də təşəkkür edirəm ki, bu mövzunu bir daha bir Muğam TV-də şifrandırdım. Bir dəqiqəlik vaxtınızı alın. Bir şəkildə orada göndərmişdim. Onu da göstərə bilsəz. Bir dəqiqə onunla danışmaq istəyirəm. Bir dəqiqəlik. O şəkildə görsəniz ki, baxın, özü görəcəksiniz. 21 yanvarda biz niyə meydin o meydin olmasından bağlı verilən DNK-nı şübhə altına salırıq? Onu da deyim, məsələn, yekunlaşacaq. O şəkildə baxsanız, o şəkildə verə bilsəz görərsiniz ki, ha, burada sarı şey alınıb, indi baxacaqsınız orada. Onu böyüksəz görərsiniz. Baxın, orada yazılıb, bax, üçüncü bətdir. Ekspertizanın aparılması üçün ekspertlərə qərarın sürət təqdim edilsin. Quliyeva Şərif Qəşəmoğlu, İsmailova Aynirə Rahib qızı və Quliyeva Nərmin Şərif qızının qan nümunələri əvvəldən təqdim edilmişdir. Yox, onun yuxarısına bax, tarixə baxın, yuxarıya bir zəhmət olmasa. Aşağı tarixinə baxın, başdakı tarixə. Buna vaxt olub 21 fevralda. 21 fevralda artıq Şərif Quliyeva və Nərmin qanı əvvəldən təqdim olub. Amma 24 fevralda Şərif Quliyevin videosu var orada. Həmin videoda danışır ki, biz Bakı şəhərinə çağırıblar və Bakı şəhərinə o videonda mən sizə orada danışır ki, bəs göndərərim, indi elə bilə bir dənə baxa bilərsiniz. Bizi Bakı şəhərinə çağırıblar və Bakı şəhərində qan almaq üçün. Əgər bu, biz niyə deyirik ki, bu DNK ilə bağlı götürülən qanla şübhə doğurur orada? Baxın, bu videonu göndərirəm sizə, xahiş edirəm bir dənə bunu da verə bilsəz. Ötəri baxsaz, bunu da, bu videodur bir dənə zəhmət olmasa. Nərmin Quliyevanın meydi üzərindən 30 milli qan götürülüb, bəyək Mülsəl müəllim dedi. Amma götürülüb şeyə, 80 milli ekspertlərə 80 milli qan təqdim olunub. Nərmin Quliyevanın meydin və Şərif Quliyevin qanı əvvəldən təqdim olunubdur. Sonda göndərmişim, onu ən son göndərdim, indi gəlir deyilsin, gəldi sizsə. Yox, gəlir indi bir dəqiqə üstəm. Onun qan qrup qanı meyddən sümük götürülür. Amma bu qanla bağlı, axı sizdən təqdim olunan qanı əvvəldən təqdim eləmişlərsə, Şərif Quliyev və digər qızlarını o tarixdən sonra niyə Bakı şəhərinə dəvət ediblər, səbəb nədir? Yəni, bununla bağlı ciddi şübhələr var burada.
Əgər... ekspertiza maddiyəndəki bir dişinin düzdə olmadığını özüm görmüşəm. Həqiqətən də iki diş olmayıb, ancaq uşağımın sifəti salamat idi. Görürsünüz. Mən onun uşağımı, mənim uşağım təmiz yandırsaydı, deyim, ay Murad. Buradan da elə səslənirəm ona. Yəqin deyin, sən əhdinə düz çata bilmirsən. Mən uşağımı özüm sifətindən tanımışam. Təmiz yandırıb çatdıra bilsəydim, onu da tanımazdım. Bu elə buradan da sözüm elə deyil. O sifətindən səs... tanımışam deyil. Yalan bak, burada deyil ki, mən uşağımı sifətindən tanımışam. Ki, Bakı şəhərinə digər qızlarla bərabər gəlibdir. Axı cinayət işin içində var ki, 21 fevralda, bu da 21 fevraldan sonra çəkilən çəkilişdir. Cinayət işin içində var ki, Şərif Quliyev və Ayinrə İsməlov və qız meydin qanı öncədənsə təqdim olunub DNK üçün. DNK üçün. Onda bunları Bakıya qan almağa çağırırlar. Biz də deyirik, görəsən o qan, ya ekspert dedi ki, həmin qan laxtalanmamış qan idi, amma meyitdən götürülən qan hemolizə vəziyyətində olubdur. Meyitdən 30 ml qan götürülür, ekspertlər 80 ml qan təqdim olur. Biz də deyirik ki, görəsən bu qanlar təqdim olunubsa bəli ekspert üçün, DNK üçün bu qanlar verilmişdirsə. Bunları Bakıya qan almaqdan... Niyə əlavə təqdim edən qan istəyiblər? Bəli. Yəni, bilirsiniz, bizim şübhəmiz odur ki, görəsən bu qan meydə məxsusdur mu? Yoxsa digər başqa, bəlkə başqa qızlarından götürüblər? Yəni, əlbəttə ki, onun uşağı olacaq. Biz nəyə düşünürük? Biz gecə-tez onsuz da, yəqin ki, bu cinayət artıq əllərdə var. O gün bizə keçən bir başqa məsləhət verilər vəkillərimizə də ki, o cinayət işin içində olan onun qızı olduğunu təsdiq edən qanla həminki indiki qızların qanını tutuşdurmaq da olar. Üstə düşürsə deməli bu onun qanı. Üstə düşürsə o göstəricilər. O ki hansı ki o qanın yiyəsi onların uşaqları sayılır. Həmin qanla digər qızlarının qanını tutuşdurmaq lazımdır ki. Bu da nə vaxtsa yəqin ki nə vaxtsa olacaq inşallah. Yenə də əgər ilkin azadlığa buraxılmasa əlbəttə ki bunların hamısını gec-tez biz çalışacağıq ki araşdırmasını təmin edək. Mən olsam da olmasam da artıq bu bütün cinayət işlərindədir. Bunlar bilirsiniz artıq belə deyim də, biz başa düşürük ki, bunlar üçün məsələlərin açılması böyük faciədir. Və ona görə bizə bunlar daim təhdid edirlər və biz başımıza hər cür hadisə də gələ bilər. Biz bundan sortalanmamışıq, başa düşürük və bunlara biz Allah təvəkkül eləmişik, mübarizəmizi apardıq. Əmin olun ki, bunların hamısı gec-tez araşdırılacaq. Bütün cinayət işlərindədir, hər yerdə də var bu artıq və faktlar da yazılı şəkildə hər yerdə çox yerdə təqdim olunur vəkillər tərəfindən. Ümid edirəm, gec-tez ədalət öz yerini tapar inşallah. Biz də sizə Allahdan yəni dua edirəm ki, ən azından sizə Allah təala güc versin, siz qardaşınızın yanında olasınız. Biz sizə təşəkkür edirik. Təşəkkür edirik ki, bugün bu məsələni, bu məhkəmə prosesini məhz Muğan TV izləyiciləri üçün bir daha geniş şəkildə işıqlandırdıq və ən azından onları da maraqlandıran suallar var idi ki, görəsən İlkin Süleymanovun indi vəziyyəti necə oldu və niyə buraxılmır və nələr, bu suallar təbii ki, biz də istəyərdik ki, cavabını tapsın. Əgər bu suallara cavablar tapılsa, demək ki, İlkin Süleymanov da azadlıqda olacaq. Elə bu diləklə, bu ümidlə biz də ayrılırıq sizlərdən və sizə də təşəkkür edirik, dəyərli izləyicilərimiz. Həmişə özünüzə yaxşı baxın, sağlamınızı qoruyun, əsas sizin sağlamınızdır. Özünüzə yaxşı baxın ki, hər zamanda gözünüz, qulağınız, diqqətiniz məhz Muğan TV-də olsun. Bizi qaçırmayın. Görüşərik.